Selamlar, saygılar, hörmətli və dəyərli Azərbaycan gəncliyi və vətəndaşlarımıza. Bugün bir ayrı proqramla sizin xidmətinizə gəlmişik, evinizə qonaq gəlmişik və istəyirik Azərbaycanın gündəm məsələlərinin haqqında, durumunun haqqında və bu yolumuz və vətən mücadiləsi haqqında çox dəyərli və sevgili əziz millətçimiz Sayın Əjdər Təqizadə bəylə bir müsahibə aparıq. Necə ki bilirsiniz, son zamanlarda çeşitli olaylar məntəqədə baş verir. O cümlədən mənabəyimizin talanması bir böyük məsələdir. Urmu Gölümüzün quruması ən böyük məsələdir. Ondan əlavə İranın Azərbaycana təhdidləri də son zamanlarda gündəmdədir. Çeşitli medialarda və çeşitli proqramlarda İranın bu saldırısı Azərbaycan və Türk millətinə davam etməkdədir. Bu məsələni istəyirik Azərbaycan milli faalı və çox bu yolda ömrünü harcamış, daha doğrusu bir şəxslə bu məsələləri danışaq. Sayın Əjdər bəy Təqizadə, çox xoş gəlibsiniz proqramımıza və təşəkkür edirəm ki, bugün bizim dəvətimizi qəbul edədiniz və ENTV proqramında bizimlə görüşməyə razı oldunuz. Xoş gəlibsiniz. Qadir bəy, sizi xoş gördüyüz. Buradan sizin simanızda əziz Azərbaycan türləri, Azərbaycanlıları salamlayıram, dünyanın hər yerində yaşayırlar. Özəlliklə bütün Azərbaycanda, Azərbaycanın quzeyində və güneyində minnətdaram ki, dəvət edibsiniz və vaxtınızı ayırıbsınız bu konuşma ilə bağlı. Mən də təşəkkür edirəm. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Özür ki, bilirsiniz, Sayın Əjdər bəy Təqizadə, biz yaxşı bilirik ki, siz nəredəsə ömrünüzü qoyubsunuz bu yolda. Çox çeşitli sıxıntılara məruz qalıbsınız, həbslər çəkibsiniz, təxribat görübsünüz və çox məsələlər ki, əgər istəsək danışaq, bəlkə günlər zaman lazımdır. Amma bir məsələ ki, mənə maraqlıdır, o da budur ki, necə bu qədər ağır baskılara rağmen hələ də bu yola dimdiri devam edirsiniz. Hələ də bu yolda yorulmaz bir şəkildə devam edirsiniz. Bunun sırrı acaba sizin doğub böyümüş olduğunuz bölgədən midir? Ya nədəndir? Bu haqqında əgər mənə biraz bilgi versəz, çox sevinirəm. Təşəkkür edirəm Qadir bəy. Qısaca söyləyim ki, demək ki, bizim demək ailədən, elimizdən, obadan mən yarı demək ki, Şahsevənəm və yarı da ki, atam da ki, türkdülər və bizim az Ərdəbilin demək ki, doğu tərəfindəndir. Ona görə demək ailənin içindən hələ bizim evdə Rıza quldura, Rıza şah deyilən dırnaq arası adama çox bağışlayın, üzr istəyirəm. Bizim evdə mənim cicələrim, onları babalarımın birini gördüm, amma bizim evdə hamı sögüş verərdilər, şeir oxuyardılar. Ona görə ki, doğrudan deyirəm və istər şahsevən olaraq, İndi bu gələcək tarixi Azərbaycanın bir türlü, bu da sirli tarixidir, yazılmayıbdır. Şahsevən olaraq necə ki, bu hələ son dönəmi mən deyirəm, bu Rıza quldur, hələ şah olmadan necə qoşun çəkibdir, Aralı Əzəmət xanımın 4 oğlunu bir gündə öldürübdir. Bu bizim bəzi yerlərdə, istər ki, bizim nağıllarda, kitablarda belə qıssaca gedir, amma tam tarix kimin hələ yazılmayıbdır. Yəni demək ki, bizim ailənin böyük bölümü o formada əziblər və dağıdıblar. O birisi tərəfdən Stalinin zülmündən Bakıda olan ailə məcbur olublar, tərk ediblər və babam da götürüb ailəni yenə təzədən kəndə gəlib su yox, su yox, meşə yox, çay yox, gəlir yox, qumluq bir yerdə əkinə də yaramaz, amma gəliblər məcburən, bir ayaqları hər zaman Bakıda olubdur. Amma yollar ki bağlanıbdır və oradan bunlar çıxarılıb və çoxları da, yəni mən sizə söyləyim ki, bu da gizli deyil və bu da bir zat deyil. Mənim babam müsavatçı olub, doğrudan da müsavat partiyasında olub. Bolşeviklər gələndə yığıb, satıb hər nəyi varmış, deyib ki, indi bura kafirlər diyarı oldu. Və müsəlmanmış, müsavatçıymış, gəlibdir ki, güneyimizə bu kətdə, ona görə də uşaqlarını da götürüb gəlib və sonradan
ana tərəfimdəki tamam bir demək söylədim şahsevəndilər. Onlar demək ki, Əzəmət xanım və şahsevənlərdən o təhrüzə məruz qalıblar. Rıza quldur keçirdi oradan, gedirdi meşələrdə Mirzə Küçükhanla savaşın eləsin. Birinci oradan əl bulaşdırıb və atamın da ailəsi və atamın da atası bu zülmə məruz qalıb. Ona görə də bizim ailədə ardıcıl da Pirşəvəri hərəkatı adı ilə məşhur olan hərəkatda demək olar ki, o bizimkilərin hamısı, o kəndin əhalisi iştirak edirlər. Qadınlar da, ona görə ki, bunların çoxu Bakını görmüşmüşlər, canından gedib gəlmişmişlər. Hərəkatda iştirak edirlər və sonrası demək olar ki, bu günləri adları ilə, bəlkə də bəzi generalların həm Zərqamdan, kimsələrdən, o talış zatlardan gəliblər, qana boyayıblar o kətləri, o zatları və ondan sonra uzun süreli mən də gözümlə gördüm, xan da vardı, bir yandan jandarm da vardı. Jandarm o yuxarıdan atı gələndə doğrudan da elə toğuzə də qaçıb izlənərdi. Və millət deyərdi, başımızın bəlası gəlir. Və yəni bizim kətdə, evlərimizdə bütün o sadaladığı baskılarla ekonomik çətinliklər də, məktəb yox, hamam yox, mədrəsə yox. Ondan sonra kətdə iki trəli salıblar, ondan aparıblar, tapdalayıblar və bizimkilər də düzün sözü, indi mən şəcərənamə düzəltməyəm, çoxları həyatını dəyişib, atam da, əmilər də, babam da və hamısı da bu rejimlərin, iki rejimin çətinliklərini canları ilə, dəriləri ilə, dırnaqları ilə hiss eləyiblər və evimizdə misal üçün cicəm, atamın anası durub elə oturardı, deyərdi, Rıza Quldura deyərdi, Rıza, ayrı palanın püssün, şehr deyərdilər. Və cəmaatın yarısından çoxu getmişdi indiki Azərbaycana, o zaman ki, Sovet İttifaqında, İttihad-ı Cəmahir Şurəvidə, demək ki, müstəmləkə olan ora qaçmışdılar, yaddan çıxmışdılar, bunlar da ağlayırdılar gecə gündüz, biz də bu ağlaşmanı görürdük. Qalanları da cəlayvətən oldular, sonrasında məcbur olardılar işsizlikdən, Tehranlarda ora-bura fəhləlicə geçsinlər və nədirsə kasıb həyata keçdilər, o hampalıq, o rəiyyətlik. Ay sonra Məhəmməd Rıza gəldi ki, axran islahatı, islahatı ərzi keçirdirəm, o kətlinin nəyi vardı, o demək ki, o yeri zadı da aldılar, ona bura kətlilər, məsələn bizim kətdə, bir qonşu kətlərdə bir bəhrə görmədilər. Məktəbçi yoxudu, mədrəsə yoxudu, radio yoxudu. Sonralar o radioyu demək ki, mənim əmin birinci dəfə gətirdi. Düzdür, Bakıya qulaq asardı hamı da o zaman. Yəni məktəbdə demək ki, Azərbaycanın özü kimi o kətdə təcrid olunmuşdu. Yəni Ərdəbil dediyimiz indi mən Ərdəbili 40 sənədi görməmişəm, bəlkə də böyüyübdü, eləyibdi. Amma baxanda indi də o kliplərə baxıram filan görürəm yox. Cəmaatın əhvalatı nə dəyişibdi, nə də belədir. Ərdəbil köy kimin bir şeydir. Lotular hakim idi, jandar, polis hakim idilər. Ondan sonra savaşı demək ki, işləyir, savaşı vardı, qəşək işləyirdi. Quldurlar diyarına sevirmişlər. Şəhər dəhşətli dərəcədə bir dəfə Azərbaycan Cumhuriyyətinin olan professorlar bir iclasda edilə biraz Ərdəbildən danış. Danışanda gördüm, mənə belə əyri-əyri baxdılar ki, mənə də hörmətləri vardı. Ay ki, bu da millətçimiz, Ərdəbil haqqında nə danışır? Dedim, mənə deyirsiniz. Fikir eləyirsiniz ki, Ərdəbil Parisdir. Fikir eləyirsiniz ki, Təbrizi nə günə qoyublar? Siz nə deyirsiniz? Bu millətin demək ki, sümüginə pısaq qoyublar, iligini somurublar. Elə biliriz, orada Ərdəbil abad, siz o şehirlərdə görübsünüz, Quzeydə nə bilən, ondan Təbrizdə nə demiş bilən, biz də elə bilirdik ki, Sovetdə kranlardan, şirlərdən süt əmir. Gedəndən sonra gündə Bakıda da vay, millətin dədəsini yandırıblar ki, gəlin buyurun gedin, bax, çoxlar da getdi, yollar açılanda getdilər, baxdılar, gəldilər, ay dədə o Təbriz biz deyən Təbriz döymüş, Ərdəbil nə gündədir, hələ bilmədi, hələ bu gündə, bu gündür. Bizim millətimiz, Azərbaycanın güneyindən olan millətimiz eləyə bilmir ki, dünyaya deyə ki, Allah evinizi yıxsın. Gəlin görün, bu Azərbaycanda bu millətin başına nələr gətirilib, bu toprağın, bu yurdun başına nələr gətirilib, bu milləti həyatdan necə, ən azı, ən azı, 96 sənədən də bir yaz. Bunların əlinə keçəndən sonra biz də, siz də, demək ki, bir iki nəsil, üç nəsil, dəyişiklik bir nəsillərin hamısı ki, üç nəsil bunu biz canımızla, dərimizlə yaşamışıq, görmüşük. Onsuz da biz yatıb yuxuda hansı, nə bilim, Descartes, ondan sonra, nə bilim, Shakespeare, ondan sonra Marx, ondan sonra, nə bilim, onları oxumamışdıq ki.
Ele biz o chatlerden gedende ele universitelere siz bilirsiniz ki gedende ele hamımız o birinci ilden siyasete koşulduk ve orada Batum'la Şallah da hazır idi. Deyirdin ki niye demek ki danışkanın otobüsü yoktu tu basırdı madde bir iqdam aleyhi emniyeti milliye keşfer. Ele bilirsin. Onu soracağım. Onu soruşu zadım arkadaşlar. Ben sizin siyasi hayatınız aslen ne zamandan başladı? Ta bugün için devam edelim. Təşəkkür edirəm Qadir bəy, mən o məsələni uzatmayacağım, hələ indiyə kimi bu məsələdə. Bəzi vaxtları o qıraq-qırağından danışmışam, vaxt olmayıbdır, yəni o qədər başqalı olubdur, bəylərimiz, dostlarımız da hər zaman deyiblər bunları yazmaq, hələ ki vaxtım var ki. Yəni məsələ budur ki, heç o universitetə gedən əgər düz yadımda qalsa, 1349, 1349 ya 1350-ci ilin, demək ki, günəş ili. Mən gedmişəm universitetə, İsfahan Universitetinə. Və demək ki, yalan deyərəm, bəlkə bir yarım il ondan sonra ya bir il sonra İran adlanan yerdə külli tələbə hərəkatı oldu. Yəni demək ki, Məhəmməd Rıza universitetlərə hücum apardı və tutatut düşdü. Bunlar da bizi döyə-döyə, demək ki, orada və o universitetdə mən onun iştirakçısı idim, gördüm. Yəni o universitetdə belə hələ siyasi məsələ yoxdur. Məsələn, bu Çeriki, Fədai, nəm xalq mücahidi, nəm nəmənə. Şah neçə dəfə hamarlamışdı İran adlanan yerdə. Hər şeyin üstündən keçmişdi. Və bütün bətbərə bağlamışdı. Sonra bu hərəkatlar, bu filanlar meydana çıxanda 1349-cu ildən gedir. Məsələn, bəzilər çıxıb deyirlər ki, Azərbaycanda filan yazıçımız yapışdırırlar. Ay Çeriki, Fədai oldu deyən qardaşım. Axı 1349-dan qabağa 48-də Çerik Fədai yox idi. Hələ Siyahkəl yox idi. Hələ Təbrizdə kimsələr bir-birindən bir salam əlişi vardı. Xal mücahidi yox idi. Hansı partiyadan danışırsınız? Hansısa yəni bətbərəni bağlamışdı, məhv eləmişdi Məhəmməd Rıza Savaşı ilə, ikinci rüknü ilə, ittilatı ilə, xarabkarı adına sonra yaratdı onu da. Ona görə də universitetlərdə bu başlananda bu məsələ bunlar demək ki, çox bağışlıyorsunuz deyəm, yılxıvari deyək də. Tutdular hamını da bastırar zindana. Hamını da. Mən də Ərdəbildən gedən bir adam elə filan. Orada da böyük istəklər yox idi. Universitetə qatışdı. Bizə tutdular bastırar zindana. Birinci dəfə idi sizə söyləyirəm. Orada o işkəncəgər Rizvanı idi deyəsən. İsfahanın o köhnə savaşında. Məni başladılar tap-tapa. Mənə dedi ki, istəyirsən Hacı Hüseynquli olasan. Heç vallah billah mən nə Hacı Hüseynquli eşitmişdim, nə də bilirdim. Və görə və sonra dedi Qulam Yahi olacaqdı. Demədi bu dəyən görək. Bunlar nə deyirlər? Mən burada universitetdə gəlmişik az, pulsuz, çətinliklə, iş yox, cibimizdə 5 qran yox. Bunlar nə deyir? Vurdular kötək yeməyən adam, onunla azad böyümüş adam. Hə vurdular və sonra da bastılar. Deməliysən Şah Abbasın demiş həmi dostlar bəzi o mətbuatda gedib. Şah Abbasın o alaqapı altında bir dənə tövləsi vardı. Bastılar bizi ora qədim zindandı, ən böyük cinayətkarlarla. Adamlar vardı, 10 nəfər, 15 nəfəri başın gəlsin. Tiriyə gətirib maşınla. Cavan uşaqlar bizə bastılar o zindanları. Ne edibsən heç zat? Və sonra da dadqahı, nə deyirsən, məhkəmə, hansı məhkəmə? Ərtişin məhkəməsinə, Ərtişin edir. Və getdi də orada birinci maddə. Nədir maddə? İqdam əleyhi mən əmniyyət-i milliyə keşfər. Yaxşı, 18 yaşımızdı ya 19-un başlanğıcı. Cavan adam, döyülməmiş, türk adam. Ləhcə də var, qorxa çox vaxta çəkinir ki, farsça danışaq ləhcəmizdən bilinəcək, hara ne bilinməyəcək, ağzımı açsan bilinir. Sözüm onu diyor, kompleks dolu getmişik ora, bastılar zindana və tapdıya dedilər ki, mən ölüm, xahiş edəyəm, gəl siyasətə qatır. Bizdə də bəyə ərz elədim, o zəmin var idi, yer var idi və getdi ki, bilmədiyimizi, görmədiyimizi zindanda gördü. Zindanda da işte başımıza noğun gətirdilər və lotuları saldılar, o söz yox. Heç aman vermədilər, çıxsayın. O İran adlanan yerdə siyasi abu hava dəyişdi. Yəni yumuş o Bazargan, Mehdi Bazargan da dedi o illərdə məhkəmədə dedi biz sonuncu zadıq gəlmişik yumuşaq dilinə. Sonra bizdən sonra və ondan sonra silahlı mücadiləyə keçdi məsələ. Bizlər də demək ki mən də o hərəkatın sol qanatında, Çerik Fədai qanatında silahlı mücadilə ailədən gəlmişdik, ailə bilirdi, zindanları, ailə, əmim, atam, hamısı görə-görə gəldi, böyük, heç çoxsunun savadı yox idi. Məsələn, ağır zindanlara getmişdilər, o zaman Təbrizdə olan, Tehran, Ərdəbildə olan böyük siyasilərlə zindana düşmüşdilər. Yəni demək ki, diluzi şeyləri öyrəşmişdilər, amma Pəhləvi sülaləsinin Azərbaycana qarşı, millətlərə qarşı, insanlara qarşı qəddar siyasəti, Çət yol, məsələn, misal üçün, mən nə bilirdiniz, inanız, mən heç ozada gedənəcək, o zindana düşənəcək, heç mən nə bilirdiniz, Karl Marx kimdir?
Ama ben ne bileyim Engels kimdi? Ben ne bileyim ki Zezeni kimdi? Ben ne bileyim bu birisi kimdi? Ama ne kitap vardı ne filan da vardı. Hamı da istedi ki bir de bir şeyler var da vırılmış milletler, taptalanmış insanlar, tezrid olunmuş insanlar o genziri de işte özünde bir görsetsin. Her şeyde göz kabağında. Bunlar da her şey yumruğuyla, vırmağıyla. Sözüm onu diyor ben bunu kısa kesim. O da diyor o zindandan birinci defa çıkandan sonra geldim kende. Eve emin vardı. Bu zindanların hamısını görmüştü. Tanınmış adamı diye. Pişeveri hareket. Hamısını evvelden görmüştü. Sonrasından dedim ki emi bu sana Hacı Hüseyin Kulu kimdi? Dedi kardeş oğlu bak buranı görürsen bu kendin kabağını. O Hacı Hüseyin Kulu Pişeveri harekatında yalan diyerem size belki. Miyanaya Zencan fedailerin bahçesiydi. Kış gününde karda geldiler buradan çeşdiler ve buradan biz şöme eyledi filan. Aha o Gulam Yahya kimdi? Bu da başta danışı gördüm. Bay dedem bay işler varmış. Dünyada habersizlik biz. Yani mesele odur ki sonradan da aile orada demek pervende asıldı. Elə sıkmamış yine tezden tuttular. Sıkmamış tuttular. Biz de yavaş yavaş saçımızın tüyleri de töküldü. Rengimiz de değişildi. Şallaktı da bakmır ki adamın ayağının altı zadı canı değişilir. Ve istemirəm o ambisiya mesele istiyata geçsem. Birinci zindandan qayıdan nasıl dedi bala. Anam dedi bala rengin niye qaraldı? Utandım demiş ana 17 nefer tökülür de batunla üstüme vırırdılar dede yandırırdı ben ne olacaktı ben salırdı demek yok demir kravatın üstünde ve sonra da ta o rejimin ahırına kimin demek ki bir de kaçak yaşamakla geçti ondan ve bir şey de oldu ki zindanlarda gelecek şey mallar ve filan liderleri adamları siyaseti ondan sonra İran adlanan yerin aşağısın yukarısın örgəçlik, yəni özləri məcbur elədilər, düzdür. Və çox insanlar öldürüldü ondan sonra filan. Qalanların da kimsə gər desə ki, yox belə bir türlü mən o möcüzə yazada inanmaram. Şansı qaldılar bəzi adamlar ki, qalib edildi. Şansı. Yəni məsələ budur güllə qulağı onun dibindən ki, və inqilab gəldi. İnqilaba da 100% birbaşa inqilaba Məhəmməd Rıza Pəhləvi sülaləsi apardı. Və ya söylədim sizə, universitetlər demək ki, açıqdır universitetlərin içində sən gəlib qardı qoyubsan Savaşı da koyupsan, kollarını sallayasın, herkes bize doğrudan tüp basırsan, mətbuat yok, gazet yok, ruzunama yok, əhzab yok, hizbi yok, demek ki danışığı da savaş bir koyup, bir tane elə indiki bəhsiz kimi bir şey de yaratmışlar, nəmnəməni iştivay, onlar da xəbər daşımaqdır, milleti o günə salmışdır. İndi biri də çıxır ki, amma bir də şansları getdi, ne oldu? Bu konsorsiyum zadı bitti, nəft bahalandı, 6 dolardan yetişdi, Məhəmməd Rızanın əlinə pır gəldi. Savaşı gücləndirdi, polisi gücləndirdi, jandarmerini gücləndirdi, bətbərən tam bağladı və demək ki, göstərdi o dimdiyini də, buyunuzunu da Pəhləvi sülaləsi şavinist mahiyyəti ilə oturdu, antidemokratik və bunu mən demirəm, bunu John F. Kennedy də deyirdi, bugünkü demokratlar da deyirdi, o hamı da bilirdi. Bir tərəfdən bütün hər şeyi bağladı və demək olar ki, baxmayaraq ki, bu indiki hakimiyyətin düşərgəsinə, indi o bəzi vaxtlar o fədayan İslamdı, ondan sonra mötələfədi filan filan, onlardan terora əl atanların bəzisini edam elədi. Axırda o da özlərinin arasında bir çəkişmə var idi. Amma Ayətullah Kaşani ilə, Məhəmməd Müsəddiq ilə, Məhəmməd Rizə ilə, bunların hamısının arxada, rəzmari ilə, axırda bunların hamısının arxada danışıqları vardı və bir şey də vardı. O da tamamiyyət ərzi İranı saxlamaq. İran adında bir şey. Bunda müttəfiq qovuldular. Necə ki, Rızanın qulağından tutub aparanda gecə ilə axır gedir ki, Furuğuya ki, və qapını təbirli. Bir zaman ona demişdi, keçi saqqal, itil gözümün qabağından vırmışdı çəlicinə. Yalnızca bir zamanda gedir, deyir ki, dur ayağa çıx yorulan döşədə xəstə edir, gəl qutar Pəhləvi sülaləsini. Furuğu niyə bu işi görsün? Əlbəttə ki, demək ki, İngiltərənin xidmətində idi, o binörəni qoyan, o İran adlanan yeri bütün gün saxlamaqda idi və mən tanıdığım uzun sürəli o siyasi düşərgə, əlbəttə, mən demişəm ki, nə də deyirəm, hər zaman demiş. Mən serif fədai olmuşam, şaha qarşı silahlı mübarizə aparmışam, cavanlığımı qoyum, əcəb eləmişəm. Sən mənim millətimə qarşı qoşun səhdir. Azərbaycanın dədəbala, ailəmi, insanlarımı, millətimi, ölkəmi məhv etmişdir. Hamı da əl-ələ verirdi. Ərəbi, bəluçu, hamısı mən demək ki, türkdən çox bəluç da tanıyırdım, ələb də tanıdım, şürdü də vardı. Hamımız bir-birimizi tanıyırdı. İndi onu siyasi liderlər olublar. Mücahidlərin hamısını. Və hamı əl-ələ verdi ki, düzdür. Onun meyvəsini Xumeyni götürdü. Niyə? Çünki niyə milli, demək ki, düşüncəli millətləri, insanları vırmışdın, Azərbaycanı məhv eləmişdin,
Azərbaycan təzrid olunmuş qaranlıq bir yerə müsəlləsi Bermudaya, üçbucaq Bermuda müsəlləsinə çevirmişdin. Onda müttəfiqlik olurduz da, mən de ona keçməyim tarixi. Ancaq məsələ budur ki, gətirdilər, bu nöqtəyə yetirdilər ki, açıq qoymuşdular. Yoxsa misal üçün də, misal deyək ki, sən Xumeynini mindirdin maşına, yolladın demək ki, Türkiyəyə, orada da kefində bir il yaşadı, sonra da ora həməşə də dəstək gördü, həməşə də xumsuz əşahatı gəldi. Amma bir dənə azadlıqdan, demokrasiyadan danışan insanın hələ, demək ki, müsəddiq dönəmində Azərbaycanın demək məşrutə hərəkatında iştirakçı və iştirakçılardan Pişəvəri dönəmində, Xiyaban dönəmində hər kəsi tuturdular, sən türk, sən Azərbaycanlısan, demək ki, onlar zindanda məhv edirdi. Altdan o dedad işləyirdi. Üzdə gələn adamlarla, yəni demək ki, İran adlanan yerdə başqa təşkilatlar falan elə üzdə vardı. Amma o silahlı məsələyə gəldikcə, hamı orada iştirak eləmişdi. Xamenei də getmişdi, mücahidlərin havadarı idi. Rəfsəncanı da orada idi. Onlar da idilər. Bir dinsi radikal düşərgə var idi. Xalq mücahidləri onların başını çəkirdi. Və bir də demək ki, sağ düşərgə vardı, şahsılı, ondan sonra filan o düşərgədə. Milli məsələni də qırıb dağıtmışlar. Hər kəs çıxır başqasındır, yalan deyir. 5 saat yox idi. Hamısını məhv eləmişdilər. Kitabı, qələmi, milli məsələni həməşə o gizlində altdan-altdan onun canın cövhərin kəsmişdilər. İndi biri çıxıb deyir ki, yox Azərbaycanda gizli firqə fəaliyyət göstərir. Firqədə də firqəni qoydular, dədəsini yandırdılar, qaçaqsalanı qaçaq saldırar, qaranı öldürdülər və belə təzrid elədilər dünyada. Ya məsələm indi çıxacaqlar mənim dostum, tanıdığım Əli bəy Təbrizlini deyəcəklər. Tək bir adam deyə onda zindanlarda süründürüldülər. 3 nəfər zindanlarda süründürüldülər. Və zindanlarda da o sol düşərgəsində olan sadaladığım Tuda, Hizbi Tuda olsun, Çerikay Fədai müxtəlif olsun, Xalq Mücahidi olsun, Peykar olsun, o Peykar sonra əmələ gəldi, nə bilmi, Setavrəqanı filan filan, hamısı milli olan məsələdə ələ salırdılar. Təşkilatlarda da ələ salırdılar. Belə məsxərə üçün milli məsələ nədir, milli düşüncə nədir, ona nə bilirdilər, onlar bizlər bilmirdik. Bizlər elə demək ki, madərzadi, anadan doğma bilirdi ki, bu zülmü var evimizin içindən, amma onu teorizə edəsən, gətirəsən, necə ki, misal üçün baxsaz ki, indi adın da səhmə bir şey gəlir, Əlizan Abidənin yazısını baxında, yazanda deysən ki, deyib bir şey, deyirlər, mühüm bir şey deyirlər, amma o məsələ deyir. O məsələ deyir, milli məsələni belə yanında belə atmaca kimi, hətta o zaman o dönəmin yazıçıları filanı var. Yəni deyirsən, başqa bir maşın var, hər nə buradan biraz cüyərsə, onun başından dişləyib yiyəcək. Ona görə də o düşərgədə biz ta o inqilabda iştirak eləmişik, Pəhləvi sülaləsinə qarşı iştirak eləmişik. Ondan sonra bu rejim gələn gündən də, demək ki, mən ondan savaşmışam və gələn gündən də deyə bilərəm ki, zindanların qapısı yenidən açılandan demək ki, o zindanları Tehranda ondan sonra çeşidli şəhərlərdə yenə də başqa şəhərlər kimi zindanın çəkmişəm. Axırda da demək ki, Ərdəbil şəhərinə də zindanı kimi gətiriblər və sonra da yenə tutublar o 60-cı illərin 1360, 61, 62 o evin zindanda o dərman işləyəndə yox. Amma mən bunu da bir cümlə xidmət üzə deyim. Bu uzun nağıldır. Mən 1359-cu ildə bu Sazmanı Çelik Fədai Xəlq ki deyirlər, öz sözümdür, kimə də daxili oldu, kimi tüylər, kimi ələ sarılır, yox, bəzi vaçılır, yox, mən nə Tuda partiyası, nə də demək ki, ondan doğulmuş, ona oxşar, əksəriyyət, məksəriyyət deyirlər, rejim yandaşları, təşkilatların, heç bir fəaliyyətim olmayıb, 59-cu ildə burada demək ki, kiminə verəcək, kiminə verəcək, o 59-cu ildə orada demək parçalanma olub, biri də gedib qoşulur bu fədailər, tudeylər kimi bir şey olur. Biri də olub ki, nə azınlıq, nə minoritet, nə filan, əqəlliyyət onlar da bilir. Mən orada o zaman onların silahlarında, maşınlarında və demək ki, o üzvülük haqqında hamısını vermişəm özlərinə. Demişəm ki, bu Xumeyni, bu dəmidəşkayla utdi. Biz buna batışa bilməyəcəyik və məsələ budur ki, yəni bu işdə bir yanlışlıq var. Və heç az zamanın içində də rejim məni də demək ki, təşkilatda olmaya yaxalayıblar. Neçə yerdən kimsələr satıb aynən bu əqəlliyyətdir, ilə əksərikdir, filandır. Getmiş ki, demək ki, tapın görək. Tapın görək. Bəli, bəli, ərzim ondadır ki, amma milli məsələyə demək ki, o Şurəviyə əlatsızlıqdan mən qolu bağlı atılıb maşından qaçmışam. İndi çox adam bəzi varlar ki, bir sayaqlıq eləyə sayaqlayırlar. Xeyr, məni tutublar aparanda hər kəsində işi döyülür. İndi demək ki, bu düzdür, bu hərəkatda bir iddə tapılır rejim başda olmaqla səni qəhrəmanlığından peşman edirlər. Yox, sıxır hər kəs bir cür sayaqlayır. Xeyr, elə deyil.
Ve mecbur olur. Başka bir yoktu. Ne Tude, ne ekseriyet filan. O da demek ki Sovyetlere indi ki Azerbaycan'a kaçmışam. Onun da əzabı nedir? Orada da təzədən oradan qaçandan sonra da yine oradan qaçandan da tutur. Oranın da Sovyetin şurəvinin fəhləlikini de eləmişəm zindanından sonra oradan yine təzədən qaçandan sonra Avropaya gələndən sonra o millətçiliyi özüm seçmişəm. Özüm, bildiklerim. Kitabla da vegana deyirəm mi? Biz kitab oxuyurduk, qalın da. Kitabla da vegana gördüm, getdim, Sovet'i de, Şurevini de gördüm. Sonra da bize bir tane böyle talih yar oldu. Avrupalarda, mühazirətdə, sürgündə, iltica deyirdi. Onda sürümək yerinə bizim Azərbaycanın kuzeyində Termin Əbilfəz Elçi Bəydəndir. Azərbaycanın kuzeyi, Azərbaycanın güneyi, bütün Azərbaycan götürərək Termin onlandır. Ve bizim Azərbaycanın kuzeyində var olsun milletimiz. Milletimiz demek ki, ayaklandı, hərəkat əmələ gəldi və hərəkatda Azərbaycanın quzeyində o torpaq basılmış, məhv edilmiş Azərbaycanda demek ki, yenidən dövlət bərpa oldu, hərəkat bayağı vardı, Sovetin şurəvini demek ki, milletimiz əli alın, bir demokratik hərəkatda bastılar, çıxartdılar, əlbəttə bunda indi dünənləri də həyatının demək ki, dəyişilməsinin il dönümüdür. Əbülfəz Elçi bəyin və o millətimizin böyük yeri vardı, böyük rol oynadılar, çıxartdılar Şurəvini oradan, dövlətimizi bərpa elədilər və bu qıvılcım Cüneydə də bizi milli intibah dövrdən milli siyasi dönəmə çəkdi. İstəyirəm onu soruşam, Əcdər bəy. Yəni, həmi sayın Əbülfəz Elçi bəyin 22-ci il dönümünü buradan açıqçası millətimizə təbrik deyirik. Allah rəhmət eləsin. Allah yolun davamlı eləsin. Həqiqətən biz gənclər olaraq Əbülfəz Elçi bəy kimi şəxsiyyətlərlə qurur duyuruq. Yəni bizim milli dəyərimiz olaraq Əbülfəz Elçi bəy bizim elə güney olsun, kuzey olsun, hətta Türkiyənin belə bu Türk məsələsinin anlamasında və bu üç bölgənin bir-birinə yaxınlaşması ki, ümidim var daha sonra iki bölgə olsun, yəni Azərbaycan bütünlüyünə də qavuşsun, çox böyük ilcisi əlaqəsi olubdur, çox böyük bir rolu olubdur. İndi sizdən elə bu söhbət dərzinin devamında görəm, Sayın Əbülfəz Elçi bəylə nə xatirələriz olub, hangi bir platformlarda görüşübsünüz, danışıbsınız və əsasən onun mənim demək olmuş olduğum bu birləşmənin yardımcı olmasını siz hansı məsələlərdə görürsünüz, hansı potensiyelləri dəstəkləməndə görürsünüz? Demək ki, Sayın Qadir bəy, doğrudan da bu günləri, mən bunu əlbəttə Azərbaycan Cumhuriyyətində açıq deyirəm, hər kəs demək ki, indi Əbülfəz Elçi bəy deyir. Əbülfəz Elçi bəylə mən demək olar ki, 1989'dan, onda mən 2-3 ildir hərəkata qatılmışam, telefonla tanışdığımız olub, sonra və çox da sıcaq münasibətimiz olub. Onca Sovet'i görmüşdüm mən, Rusiyanı görmüşdüm, Sovet nədir, Azərbaycanı görmüşdüm və demək ki, Azərbaycanda milli siyasi ədəbiyyatla tanış olmuşdum, fəhləlikin görmüşdüm, mən universitə bitirmişəm, bir institut bitirmişəm və görmüşdüm İran adlananı yaxşı tanıyırdım, yeri tanıyırdım, Latin Amerikanı, Türkiyəni, Rusiyanın tarixini, ədəbiyyatını mən kalan oxumuşam, bir də Latin Amerikanı və Türkiyəni, bölgədə ərəblərlə yaxşı əlaqələrimiz olubdu o zaman mən yaxşı tanıyırdım, ərəb hərəkatını, Filistin hərəkatını, yəni ərzim budur ki, Azərbaycanda bu milli məsələyə maruz gedib görəndən sonra dedim, dünya başqadır burada, ayrı şeydir və Cumhuriyyətimizin tarixini, represiyanın tarixi, güneyə baxış nədir? Amma o zaman Sovet idi və Sovet də bir nə deyilsə, xaraba duvar kimi uçmuşdu üstünə. Əbülfəz Elçi bəylə hərəkat Azərbaycanda 1987-ci ildə ermənilər Topxana meşəsini kəsəndən sonra ki, Azərbaycanda başladı və Sovetdə o nə deyiz, Qarbaçovun o qurultaydan sonra 85-ci ildən sonra bir silkələnmə. Yəni mən də bunu görmüşdüm ki, Moskvanı da görmüşdüm, San Petersburg, Leningrad zadı. Deyir ki, bu Sovet əgər bu ruslar dağılmayınca heç əlac yoxdur. Biz güneydə də bunlar qoymayacaqlar bura. Amma Sovet elə ki başladı o silkələnmə dedim, aha, rüzgar dəydi. O hava gəldi. Ona görə də Əlfəz bəylə demək ki, telefonla gəlindən tanış olanda onda da biz Avropada bu milli məsələ ilə bağlı mən bəylərlə, hanımlarla milli dərnəklər. Onda demək ki, hələ
Azərbaycana getməmişdən qaba bu İranlı kommunistlər, İranlı kommunistlər və mücahidi, peykarisi, raykarcəri nə hamısı, hamısı özlərinə layiq murdar əməllərindən keçdilər rejimin kənarında və o zaman biz burada radio yayırdıq və demək ki bu hamısı da başladı. Bu nə işdir? Nə Azərbaycan, nə filan hər gündə çıxırdılar. Buranın da radioları vardı. Murdar murdar bayaq da buyurdu zi. Murdar murdar. Ay boykot eləri demək ki. Bunlar balavra. Nə qədər boykot eləyirsiniz eləyin. Mənim demək ki minlərcə tanış vardım. Dünənə kimi rəfiq idim və Sovetdə də baş əyməmişəm. Anti-Sovet, anti-Şurəvi deyiblər filan filan. İndi bunlar gəliblər ki belədir. Mən bunları vecimə almadım. Niyə? Baxdım gördüm ki o dönəm gəlib yetişir. Doğrudan da. Baxdım gördüm və Əbülfəz bəylə danışdıq və sonra da o zaman Azərbaycan dövləti də mən də o zaman bu Avropaya İsveçə Azərbaycandan qonaq çağırırdım. O hələ demək Sovet dağılmayıbdı. Hələ Şurəvi vardı, amma dəbərib yerindən mən də çağırırdım bura. Mənim dostum, adı sanı yaşamış yaxın dostum Sayın Baxtiyar Vahabzadəni, Rızayı bəyi, ondan sonra tanınmış adamlar gələcəkdə demək ki, çoxunu bir 350 nəfərəcə sənətkarları İsveçdə və sonra buradan Avropaya çox adam da ələ salırdı ki ay nağara çalırlar filan nağara çalma döyüdü. Amma bir də ki zatlar da qoymuşduq da hələ Azərbaycanda bayraq hələ dalğalanmamışdı düzdür. O yığıncaqlarda bəzi yerlərdə biz o bayrağı qaldıranda burada biri də ələ salırdılar. Ona gətirib qoyur Səttarxanın yanında götürür bir dənə bayraq qoyur filan. Bilir bizə zat yəni sözüm yox. Məsələ budur ki, Azərbaycana da o zaman yox, hələ... Yox da, elə Əcər Bey, elə bir dönəm həqiqətən bizi bu musiqi sevərlik üzərindən bizə yükləndilər. Yəni, dedilər ki, siz musiqi sevməksiniz, elə məsələn, çox elə bir enteresan bir iş görürdük. Halbuki indi özləri musiqini özəndirlər, yəni, axtarırlar bir tərəfdən. Misal üçün Azərbaycanda himn, milli himnimiz... səslənməmişdi. Biz burada illər boyu himni səsləndirəndə hamı bu nədir? Və iclaslar qoyurdu Avropada çıxırdılar. Özləri də bəs Azərbaycanlı. Nədir Səttarxanın yanına bu bayrağı qoyursunuz? Ona görə belə-belə söhbətlər və çox bağışlayın deyirəm. Siz bəyək buyurdunuz. Abraparıcı, əxlaqsız bir şayələr yayda düzdür. Bu gün mübarək gündür. Biz irəlilədik, bizim xeyrimizə qutardı. Və təhlədilər 17 il. Mən burada şəxsi cinayətlər eləmirəm, fəqət bunu deyim. 17 il demək ki, bu İsveçdə də dedilər boykot eləmişik. Hamısı o təşkilat edir. Bu kommunizm murdar bir şeydir. Bu Lenin cinayətkardır. Azərbaycanı məhv edib. Kommunizm düşüncəsi çox yanlış bir şeydir. Və bunun irticası tərəfi də ondan da murdardır. Milli hərəkatın ideası, məfkurəsi başqa bir şeydir. Və bu ortada nə dinsiliyə, nə müsəlmanlığa, nə mühüməyəsə ehtiyacı yoxdur. Müsəlman müsəlmandır, dini, amma dinsiliyə, siyah bizim bu cümhuriyyətimizin əsas, demək ki, 100 il bundan qabaq da Azərbaycan quzeyli cüneyini can atıbdır. Nə deyirsiniz, roşəngəriyə, ondan sonra aydınlığa, Azərbaycanlar dünyəviçiliyə, çağdaşlığa can atıblar. 150 ildir o taylı, bu taylı. Ona nə olub, indi sənin kitab əlində, qələm əlində qoymayıbsan. Hardan tapsın oxusun, bunu hardan tapsın oxusun? Harada yoxudur, tapılmırdı. Ona görə də radio yayırdıq burada, tapa bilmirdi bir dənə kitab saçı, deyəcəksə, tapan oradan bir şey yox ya. Azərbaycan Cumhuriyyətinə də insanlarımız çıxdılar, böyük bir iş gördülər. Yəni biz, mən zaman zaman demişəm və söyləmişəm, çox iclaslarda soruşam, burada neçə nəfər quzeyli var? Deyiblər, 4 nəfər. Deyim, qalan usanız güneylisiz, deyiblər, bəli. Demişəm, ah, qulaqasın. Biz deməzdim. Çünki çoxuz güneydənsiz deyirəm. Biz bu quzeylilərə bir təşəkkür borcumuz var. Azərbaycanda istiqlalı bərpa elədilər. Dövlətimizi qurdular. Bizə ruh verdilər. İdamımızı bizə qaytardılar. Məfkurəmizi qaytardılar. Özümüzdəndilər. Bu. Yəni biri çıxıb deyək ki, yox, onlar əskik, biz yuxarı, onlar aşağı, nə, onlar yuxarı. Yox, elə söhbət deyil. Bir millətin, yox, bir... Yox, əsasən bizim heç vaxt güney-quzey məsələsini, məsələn, gəlib şeyləməmiş. Sayın Qadir bəy, o bilirsiniz nədən gəlir? Hər bir toplum, hər bir millət, hər bir insanda da belədir. Uzun sürə kölə qalanda, kitlə formasına düşəndə, hətta bir-birini görürsə, Şəhriyarda da şeir var, bir-birini badaqlayır, dabalaqlayır. Nə bir-bir o? Əgər o gətiribsə, Qadir bəy bir şey bilirsə, gəlibsə, deyir ki, filan gəlir. O belədir, ahli hardan bildim onu. De biz də başa düşərim. Biz də işıqlandır. Və millətimiz demək ki, dövlət məsələsi və yaxud da buyurdu Zeyv millətçilik deyəndə millətçilikin əsas təməl nöqtəsi dövlətdir. Dövlət məsələsi. Əcdər bəy, yəni deyirsiniz ki, o iki bölüm,
İki bölüm olmuşlar. Ya birbirlerinden ayrı kaldıktan birbirlerini unutmaya başladı. Yat olmaya başladılar da. Mekanizmler işte Ermenskoy avamzadeyim. Asimilasyon mekanizmasının sağlanması. Mesela budur ki, ben bunu biraz avamcasına deyirəm. Mən kətli balasıyam da. İndi deyəmi danışqağı universitetlərə getmişəm filan filan ölkələr şəhəri. Amma bir də qoyun da otarmışam da. Elə çox olsa misalım görəsəm zatdan gəlir. Biri dədə Türkiyədə bir zaman zirvədə görüşdə oturmuşdular. İndiki bizim canan prezidentin danışmanları hanımlar bəylər demək olar. Mən qoyunların da əhvalatını bilirəm. Dedilər necə dedim. Mən çubanlıq da eləmişəm. Hanımlarım bir dedi. Əşlər amandır bunu demə. Dedim niyə? Ne demeyim? Biz o işi görmüşüz de. Ne koyunu tarmağı. Bambuz otarmışız. Onun için nedir ki? Mesela ama nedir? Biz demek ki Fars'la Rus'un 100 ilde katırının ne deysen eşeğinin atının ayağında kaldı, altında kaldık. Elbette mene demek ki bahanda görende ki ne olsun kitabı indi Seyid Həsən Tağızada yazıp sonra da bədzat sıxdı özü filan sıxdı. Ama Təbriz'den mektupları asıp okuyanda ne olsun Kəsrəvi demek ki filan sıxdı. Ama kitabların asıp okuyanda sen bu Təbriz'dir. Qan ağlayırsan. Hələ heç millətçilikdən qabaq, qan ağlayırsan deyəsən və asıb oxuyanda deyəndə, gör nələr olub burada. Türkiyə Cumhuriyyətində və Azərbaycan Cumhuriyyətində asıb deyəndə ki, birinci soyqırım bizə qarşı, Urumiya ətrafında, bu erməni, bu asuri, bu şəqaq, bu kürd eləyibdir. Deyir, nə? Deyəsən, bəli, hələ də buna təmiz yazılmayır, hələ də təmiz açılmayır ki, bu millət. Yəni, bir dənə, iki dənə deyil. Məsələ budur ki, Azərbaycandan sonra Cumhuriyyətimizin, hələ Azərbaycan demək ki, onda müstəqil olmamışdı. Orada olan prezident və bəylər çağırdılar qonaq kimi. Bu da o zaman oldu, Azərbaycanda xalq səfəsi yaranıb, orada komendant, hükumət nizami gedir orada. Ona görə Rus sarbazları, hələ əskərləri, saldatları oradadılar. Xalq səfəsi Əbülfəz Elçivəyin başçılığında qurultay keçirdi. Bir qurultay keçirdi, çox üzr istəyirəm. Və mənim özümə yeni bir ruh gəldi. Bir zamanlar keçirdim indiki Bilarustan, keçirdim Polşiya, Ləhistana, dala baxırdım. Dedim ki, heç olmasa orada ayağımız Xəzərə dəyirdi. Dənizin bu başında biz, o başında Azərbaycan, bu başında. Oradan da üzüldük, getdik, məhv olduq Minskdən keçəndə. Sonraki qaydanda gördüm, başqa bir ruh gəldi. Getmişdim, demək ki, İşmiz zavodunda, Səttarxan zavodunda, fəhləlik, murdarlıq içində, Sovetin o murdarlıqlarını görəsən zindanı ilə onun zavodunu, karxanasını, fabrikini görmək lazım idi. Görəsən nə deyir o millət, nə cür yaşayır, başına nə gətirir bu milləti. Ona görə qaydanda başını başqa bir hava-havada gördüm. Ruh gəlib, azadlıq ruhu, hamı deyir, gülür, hamı da oradan deyir. Hamı bir-birini qucaqlaşır, hər şeyi paylaşılır və biləndə ki, də ki, sən Azərbaycanın güneyindənsən, Təbrizdənsən, Ərdəbildənsən, inanız bəy, inanız, kim inkar edər? Sıxardırdı cibində pulunu, evinə gücünəz aparırdılar, kök, çəkək, qardaş gedək, dayı filan, niyə gəlmirsən, deyir, ki, mən neçə dəfə şam yiyəcəyəm. Belə. Və qurultaya gedib, qurultayda da orada bəylərimiz, ondan sonra millət idi, millət. Və çox adam da ələ salırdılar ki, gəlib sən dövlət çağırıb, səni get dövlət çağıran hotelədə nəyə qaçıb girib sən o qurultaya gecək gündüz Əbülfəz bəylə filanla. Və Əbülfəz bəy başqa bir fenomen idi. Başqa bir fenomen idi. Öz üstündə işləmiş adam, öz içində işləmiş adam. Çox savadlı, çox savadlı. Və bəzi vaxtlar danışanda deyəndə o kitabları hardan oxuyubsan? Bildorantın demək ki, 23 cildin hamısını oxudun bəy oxumuşam. Dedi, biz de sürü Ruslandı filan. Ya mesela filan kitabı dedim, vardı yazılıb. Ama Farsça yazılıb. Terminler çətinliyimiz vardı. Ve bakırdım ki, her şeyden haberi var. Türlücü qəşək oxuyubdu, bilir. Ve çoxlu meseleleri doğrudan da bilirdi. Ayıqdı siyasette de. İndi bəzi yolunu itirmiş bəzi adamlar gedir. Belə baş deyir, bir sözler deyirlər Elçi Bey'lə. Deysem, bütün Azerbaycan meselesini Əbülfəz Elçi Bey getiribdi. Azərbaycanda yenidən dövlətin bərpasını Əbülfəz Elçibəy rəhbərliyində onu dedi. Əbülfəz Elçibəy milli demokratiya nədir onu gətirdi. Əbülfəz Elçibəy Güney məsələsini milli siyasi müstəviyə çəkdi. Həm o hərəkat dönəmi, həm o Təbriz 3 milyon adam çıxırdı. Təbriz, Təbriz, Təbriz. Təbriz deyirdi. Və məsələ budur ki, Güney deyirdi. Adam Güney deyəndə demək olar inanız. Adam elə bəzi vaxtlar görürdü ki, adam o doğrudan deyirəm, baxanda elə bilirdi bəzi söhbətlərdə bu Elçi bəy deyir, bir cəsar. Elə ki, ama Güney söhbəti olurdu, Təbriz söhbəti gözləri yaşından dolurdu. Belə ağlaya ağlaya da o gözü yaşından Təbrizi görmədim, Təbrizi görmədim, həyatını dəyişdi.
Bu tersine bir tane böyle hissiyat yok. Bir Türklüce esasında. Türklüce demek ki o milli demokratiya ile Türklüce bağdaşlarıdır. Bu çağdaşlıkla bağdaşlarıdır. Niye? 150-100 demek ki indi deyir de 105 yıl bundan kaba, 100 yıl kaba, demek ki 90 yıl ondan kaba bu cumhuriyet. Laiklik, dünyevisilik, çağdaşlık, cumhuriyetçilik, parlamentaristlik, pluralistlik ve dünya medeniyet bağdaşma Türk Cumhuriyeti yaranmıştı, koymuştular. Beleydi. Hamısını demek ki benimse bu onun felsefesini, onun demek ki indi çıkır bir deyici, ay Bozkurt deyici, bak yönü Bozkurt hakkında danışanda herkes de gidip bir tane küçük tapır deyici, bu da kurttu da, canavar da, canavar da öyle bu başka mesele değil. Yok, o orada bakın Əbülfəz Elçi Bey bir tane Türk milliyetçilik mevkuresi koydu ortaya. İndi bu milliyetçilik meselesi, özellikle bu Türk milliyetçilik meselesinin Güney Kuzey ve Türkiye üç eksenində elə qabağa gedir ki bu gün. Yəni görürsüz ki yeni bir çağ açılıb, yeni bir dönəm açılıb. Böyük emperyalistlərə karşı dayana biləcək bir güc oluşubdur. Bəli. Qadir bəy, çünki o dönəmi yaşamışam da mənə kimsə tarix deməz onu. Və gecə gündüz o hərəkatda iştirak eləmişəm. Şimdi demək də ayətdir. Hamımız birlikdə döyülmüşük, təhqir olunmuşuq. Hələ onu deyirəm o hərəkatda. Sürüyüblər özümüzü de. Demek ki, indi durup benim hanımın dalıca her kəs min dənə şayiə deyər. Biri de deyər ki, elə lük gördük Afrika'da meşələrdə simirdi. Hə, düz deyirsən, hə, düz deyirsən. Amma demek ki, hanımı da sürüyüblər, məni də sürüyüblər, təhqir deyiblər, filan da eləyiblər. Demiş ki, o hərəkatdır, biz bunda iştirak eləmişik. O, baxmayar ki, mən İsveç vətəndaşıydım. Amma demiş ki, o hərəkat da bizim demek ki, əsas özümüz, mən özüm bilə-bilə onu seçmişəm. Ona görə də külli Türk dünyasını etkilədi. Qabağızdan tutmuş, Başqurtdan tutmuş, ondan sonra nə bilim, Pisənəkdən tutmuş, hamısı gəlirdilər. Hamısı hər yandan, bütün iclaslarda, qurultaylarda, hamısı bir yerdə gəlir, mən də məsələn soruşurdum. Və bütün qurultaylara, ondan sonra, Qadir bəy, danışaq da, mən kimidim? Kiçik bir kətdən, bir köydən getmiş adam. Demek ki solunan ondan şahınan didişə dişə fələh bizi vırıb götürüb gedirdi ki ne deyirsiniz sürgün mültəzi başqa yerlərdə sürücü. Bərpa elədilər cumhuriyyəti və millətçiliyimizi, milli şuurumuzu, milli kimliyimizi özümüzə qaytardılar. Milli şuur nədir, millətçilik nədir və milli demokratiya nədir və bu millətin çoxunluğu nədir? O Əbülfəz Elçi bəy doğrudan o misyanı bir bəy kimin yerinə yetirdi. Və bu millət, çox adam sıxır bilir, atuz var, aduz bəy qalıb. Biz o bəyliyimizi savaşa-savaşa, didişə-didişə, küçələrdə, meydanlarda, ölkə-ölkə o bəyliyi, demək ki, millətimizə qaytarıldı. Və elə hər kəs görə deyirsən, bəy deyir, bu türkdür, bu bəydir. Ona görə bir də ələ salır. Hə, yoldaşlar, rufaqa, müəllimlər, bu sizəcən bəlli oldu nə deyirsiniz? Nədən hürşürsünüz? Bir millətin varlığına, yəni, söyləyim sizə ki, o zaman nə idi ki? Cahar Dudayev, General Cahar Dudayev bir dəfə gecə, görün, dostlar da bilirsə kim gəlib? Dedim, kim gəlib? Dedilər, Cahar gəlib. Əlbəz bəylə. Və deyir, Əlbəz bəylə, sən nə deyirsin? Cahar Dudayev kimsəyə baş əymir. Çeçənin lideri. Yəni, məsələ buradadır, bəy, adamla, cəhindən biri də adamlar da tanımır. Demək ki, bu adam doğrudan da bu günləri biri də adamlar da Quzeydə də deyirlər. Yəni, biz Güney Türk olaraq birinci aşamada, bir də Güneydən olan Türk olaraq, bir də Azərbaycanlı olaraq bu prizmadan baxanda görür ki, doğrudan da Əbülfəz Elçi bəy uzaq gətirmir. Bəyək da bir şey söylədiniz, o da nə idi? Türkiyə ilə münasibətdə, bilirdi güc hardadır. Yəni bilirdi ki, gücə qatsaq və Türkiyədə doğrudan da o hərəkat Türkiyəni etkilədi. Türkiyədə də demək ki, demokrasiya münasibətdə və Azərbaycan məsələsində, türklük məsələsində böyük gəlişmə oldu. Və bugünləri çıxıb Türkiyədə kimsələr deməsin, yəni indi Arslan Türkiyə ilə mən Əbülfəz Elçi bəyi təmsil edərək qurultaylarda iştirak edəcəm görüşəndə də. Açıqcasına mən söyləmişəm, kimsədən çəkincəm yox, Türkiyədə millətçiləri barajdan keçirtdi. Məclisə gətirdi. Yeni bir era gətirdi Türkiyədə. Hamı da deyəcək, Əbülfəz Elçi bəy bugün gəlsə, Türkiyədə seçkilərdə iştirak eləsə, doğrudan da küllü Balkanlarda reytingi getdi. Dünyaya da adı çıxdı ki, bu adam doğrudan da demokratdır. Və bir məsələ var, mən onun şahidi oldum, mavini oldum, yardımcısı oldum və demək ki, o liderimizdir, iyi da liderimizdir. Amma hamı da indi deyər ki, bunların münasibəti nə dərindimiş. Özü də deyirdi. Niyə? Məsələ var, ürəyi bizlənədir.
Her zaman beyin bizi nədir? Her yoxsa bayaq söylədim ki, mən kətli babanın sürgünə getmiş bir adamın biri bəzi vaxta belə bu günlərdir. Elə bu Cüneydən gəlibdir, elə bu ittilatın adamı deyirsən. Boş-boş danışma. Bu Cüneydən gəliblər savadsızlar. Sən danışma o söhbətləri. Biz gedəsən təzədən hansı farsa, hansı nəv sağına, soluna, şahçısına, o birisine. Keçmişdə bunlarla da biz zindanda olub. Cəhənnəm olubsan zindanda. Ölməyibsən şansını gətirib. İndi nəyə gedib ona bağlanırsan? Milli hərəkat var, milli ida var, milli yol var. Niyə gedirsən o farsın prizmasından baxırsan? Onun yazısının adından baxırsan? Ona görə də bu günləri mənim deyə başqa söhbətlərə keçməyəm amma Əbülfəzl Elçibəy fenomeninə gəlsə mən sizə bir dənə əminliklə deyirəm Qadir bəy. Tarix gələcəkdə yazacaq. Gözümün qabağında şahid olun. Gözümün qabağında durdu o səndəlidən, üstuldan, o kraslodan. Durdu ayağa. Dedi ki, mən bu kraslo hakimiyyəti dövləti saxlansın, dövlətim qalsın. Bu kraslodan duraram. Gəlin götürün. Hakimiyyəti götürün. İqtidarı götürün. Amma dövləti dövlət dağıtmayın. Azərbaycan dövləti dağılsa, bu türlücün gözü burdadır. Bu dağılsa hər şey gedər. Orada o zaman Sayın Qadir bəy, indi bu söhbət sonralarda davam edər, hansız bir zaman olsa, çox yeşəpər yeşəpər adamlar Türkiyədən, oradan buradan və dövlətlər. O çevrilişdə əlləri var idi bizim hakimiyyətə qarşı, milli dövlətə qarşı iştirak elədilər. Və bunu öyrət buyurdu. Hamısı göz qabağında idi. Sonra illərdə Türkiyədən bir qurultaya məni göndərmişdi. Qurultay qaydanda qəzetlər əlimdə idi. Səhər-səhər qəzetləri qoyanda oturmuşuq belə 5-6 nəfər açdı qəzetə baxanda dedi. Ay ingilislər, bir yandan bizə deyirlər, təsir gəlir deyirsən, sən demokrat, Qafqazların dünyada ən böyük bir yandan da pul verib bizi devirirlər. Buna baxın qəzetdə. Türkiyənin demək ki, əz kəşfiyyat demək ki, orqanları açdılar, tapdılar. MİT eşib tapdı ki, bəli, o çevrilişdə Sürət Hüseynə da, Ruslar da, İngilislər də pul veriblər. Niyə? Konsorsiyumda Əbülfəz Elçibəy, konsorsiyum məsələsində bir ədalətli orada, Bakı Ceyhan məsələsində o proje Əbülfəz Elçibəyin. Yəni demək ki, o adam demək ki, hazır oldu ki, o prezidentlikdən dursun, o kraslonu versin, amma Azərbaycan dövləti qalsın, dövlət saxlansın. Gələcək öz yerini alar, amma nə Türkiyə demək ki, özü də deyib o kasetləri də görübsüz. Heç vaxt Türkiyədən də küsmədi, kimsədən də küskünlük yox, darğınlıq yox və necə getmişdi, o əzəmətlə də Bakıya qayıtdı, biz yenə də təzədə bütün Azərbaycan birliyi yaratdıq. Geniş formada onu Kələkidən yaratmışdığını çox adam durub deyir, mən yaratdım, Elçi bəylə orada oturdum. Deyirlər daha nə deyim. Amma axıra kimi Gülxanə həstəxanasında sonuncu günlərində biri orada bizim müstəşarlardan və bir nəfər özləri mənə danışır. Gedirlər ziyarətinə son günlərdir. Deyirlər ki, bu filankəsi axı inanırsan. Deyir, mən ona inardım həməşə. Və biri də bir bəzilərdə deyirlər ki, öz həyatında da. Əkdər Tağızadə Elçi bəyi tərifləyik, Elçi bəy də onu tərifləyik. Demə, mən tərifləmirik. O Güneyi deyir, Ərdəbili, Təbrizi, Miyananı, Urmiyanı, Zəncanı deyir o, Qəzvini, Ənzəlini deyir, Kəncan körfəzini deyir o. Yoxsa mən nələrdir filan. O Güneylinin hamısını bağrına basır. Dəfələrlə gördüm ki, bir Güneyli gəlib, bir dənə tədbirdə cəhənnəm baxıram, görəm Əbülfəz Elçi bəy, o adam belə də sadə bir normal adamdır. Sıravi bir adamdır, bağrına basır, gülürdü. Sonra dedi, aşkım o adamı gördüyün, dedim, bəy gördüm, daha heç sadə demirdi. Amma bilir ki, nə həvəsinə bu adamın, o demək ki, tüflücünə bağlı. Və bir sözlə bu söhbəti bitirim, uzun olsa da, Əbülfəz Elçi bəy haqqında mən hələ mətbuatdan danışmamışam. Kimsə ilə Azərbaycanda bir sirrilər var ki, o heç, o demək ki, başqa zamanın söhbətidir. Amma zindanda olanda, Sovet zindanında, zindanda olanda var diyor söhbəti, deyir ki, dua eləyəndə deyir ki, Tanrım, türlücümü məndən alma. Şurəvi zaman və din məsələsinə gəldi. Əlbəttə, Əbülfəz Elçi bəy müsəlmandır, amma Əbülfəz Elçi bəy fanat deyirdi. Gerisi deyirdi, irtizacı deyirdi, mühümatçı deyirdi. Dinin siyasətdən ayrılması, məzhəbin eğitimdən, dinin eğitimdən ayrılması, dinin dövlətdən ayrılıb öz yerində Avropa mədəniyyət kimi. Mən deyəndə ki, mən Mustafa Kemal Atatürk əskəriyəm, soxu da o zaman ələ salırdı və bizi ələ salırdılar. Və demək ki, deyirdi, Mustafa Kemal deyirdi, biz Avropalaşmayalım, Avropa mədəniyyətini mənimsəyəlim. Əbülfəz Elçi bəy hamısını qəşək oxumuşdu da, bilirdi də, özündə də pişirmişdi və çox adam idi, bəzi vaxtlar, bəzi adamlar çıxırı. Əbülfəz Elçi bəy elə adam deyirdi, siyasətçi idi, bilirdi neynəsin, zamanında da. Və Sayın Qadir bəy, və bunu dəfələrlə demişəm, yenə də deyirəm, özü bunu demək ki, Kələkidə də olanda da danışırdı, belə kefinə də, necə Rusu tək başına çıxartdı, 200 ildən sonra. Rusiya Azərbaycandan Əbülfəz Elçi bəy çıxardı. Hər kəs nə deyirsə yalan deyir. Və o Kremlin sarayında
necə deyib ki, ya gətirin, dəyişin protokolu, yazın ora hansı saat, hansı gün Rus çıxacaq, yelçisində hayşu ilə, ya da sabah qaydaran Bakıya, Azərbaycanda olan Rusun böyük tikəsi qulaqlıyorlar. Və məcbur olurlar gecə ilə protokolu dəyişib yazarlar ki, hansı gündə, hansı saatda Rus Azərbaycandan çıxmalıdır. 200 ildən sonra Azərbaycandan Rusu çıxardır. Hələ onda Rus demək ki, bütün keçmiş Sovetin topraqlarında sərhədlərdə özləri dayanırdılar. Azərbaycan çıxardır, Əbülfəz Elçibəy çıxardır. O işi bu adam görür. Cəsarətli idi. Odur ki, o danışıqlarına baxırız. İstəyirlər Heydər Əliyevə qarşı bir kudeta yaradalar. Gedirlər Əbülfəz Elçibəyə deyir. Asla. Deyim mən Rusun tapşırığı ilə, Tehran zocuğu ilə, Rus zocuğu ilə oturmam. Onlarla konuşmam. Dövlətimə qarşı eləməm. Mənim yolum var, demokratik yoldur və demokrasını da millətin çoxunun iştirakında görürdü. Güneydə, quzeydə siz onu məndən də qəşəb bilirsiniz. Millətimiz hər zaman bir hərəkata əl qoyubsa, onda çoxunluq iştirak edibdi. Hamısında çoxunluq, millətin çoxunluğu keçibdi. Nə bizimki terörə əl atıbdi, bugün də bu rejim də qalıbdi. Niyə Azərbaycanlılar terörə əl atmırlar? Atmaz Azərbaycanlı. Bu milli hərəkatdır və düz yoldadır. Buyuruz bəy. Anladım. İndi əlbəttə dinçilik məsələsini istəmirəm burada açaq. Çünki bilirsiniz ki, İran devlətini tərif eləmiş din tamamən fərqli bir din. Yəni, dinlə nəsən əlaqəsi yoxdur. Əbülfəz Elçibəyin dindən anlamı real anlamda idi. Dediyiniz kimi, ya Atatürk'ün dindən anlamı real anlamda idi. Din insanın həyatında onun yolunu göstərən bir etkən olaq, bir ünsur olaq ortaya çıxır. Din çox faydalı bir şeydir, çox da gözəl bir şeydir. Amma nə o din ki, bugün İran tərəfindən təbliğ olur ya İran tərəfindən həyata keçirir? İndi bu məsələyə istəmirəm qarışam. Yəni, görürsünüz ki, üç dənə bir şey söyləyim ki, sıra buradadır ki, ən azı bu 150-li deyək, hələ 150-li. Azərbaycanlılar hər zaman bir tövlük və azadlıq uğruna otay-butay savaşıblar. Piyo, dəli piyodurdan başlanmış, ta sonralarda həməşə otay-butay savaşıb. Amma Azərbaycanlı və Türk insanı İslam'a qarşı, dinə qarşı, məzhəbə qarşı savaşmayıb. Möhumata qarşı, irticacılığa qarşı və dindən siyasətdə demək ki, o istismar edib, onu kullanıb dövlətə qatışdırıb bugünkü Tehran rejimi kimi. Dini istismar edir, dini kullanır, dini eğitimə qatır, dini məzhəbə qatır. Məsələ deyir ki, ona irticacılıq və Azərbaycanda o taybutay fanatizmə qarşı, irticacılığa qarşı, məşrutəçiliyi demək ki, dinə qurban eləmək, parlamanı filan. Yəni, məsələ Azərbaycanda buna qarşı söhbət edir və bu gündə bizim var olan dövlətlərimiz, bunu mən demirəm ki, Cənab Erdoğan Misirdə də Mursu ilə görüşəndə deyildi. Deyildi, mən layiq dövlətinin müsəlman başbakanıyam. Çoxundar zadına deyildi. Layiq dövlətdir bizim dövlətlər. Türklər layiqlik gətirib, dünyəvicilik gətirib. Bizim bu 100 il bundan qabaq da, 105 il bundan qabaq da sloganımızdır. Dünyəvicilik, layiqçilik və bunu farslar gətirməyib ki, sekularçılıq dinə qarşı deyil ki. Bugün buyurun gedək Bakıya, buyurun gedək da Türkiyə. Oradasınız, baxın görün. Hər dindən məzhəbdən var. Deisti var, ateisti var, müsəlmanı var, xristiyanı var, yahudisi var, hər nə mənə var. Qutaran deyil. Və Azərbaycanda da buyurun gedin başıya, çıxın bir sokaqlara görün. Ya, bura baxın, dünyanın hamısı ilə buradadır ki. Hər dindən məzhəbdən, hər kəsdə gedib öz məhzdən, yoxsa bir dənə mallacıqaz gələcək. Ay filan o dövr bitibdir. Bu da dinə qarşı deyil. Bunlar demək ki, bir şüvən salırlar ki, ay dinə qarşı elə söhbət yoxdur. Yo, istəyirəm bunu deyəmək də, indi görürsünüz, baxın, bunların tərif eləmiş olduqları din, məsələn görürsünüz də, bu Fuladı Mübarəkədə son dönəmdə 92 min milyard tümən təqribən 3 küsur milyard dolara yaxın pul yiyirlər. Yəni dindən nəhayətdə pul və öz cibləni doldurma. Ondan sonra ondan qabaq ki o nə idi? Rəisi Bancı Mərkəzi ki pul yedi. Xavəri. Və Xavəri bir dönəm gəldi özünü çox dinci mərif elədi, çəfiyyə salmışdı boynuna. Çox kabinetimə gəlsə, vüzuru gəlməlidir, dəstəmaz alıb gəlməlidir, abdəst. Oradan sonra qalibafı görürsünüz ki, bu günlərimə, əsələn məmur, yəni oğurluq qalibaf özünü məmur eləyiblər, gəlsin ixtilas pərbəndələrini yetişsin. Yəni kimi kimə məmur eləsiniz, demək istədim odur. İndi bu din məsələsini keçək qırağa, yəni biz anladıq bu məsələni və çox daha bilirik. Bəy, aya Pəhləvi sülaləsi az oğurladılar,
Mehmet Rıza Bahamaslı olan da deyirdi ki 40 milyar dolar Amerika'ya pul mənciyatmışam. Milyardlarla 100 milyardlar apardım. Bu rejim hələ Xameneyi deyirdi ki mənim fikirlərim Rəfsəncani ilə 50 illik dostam Əhmədi Nəcada yaxındır. Nə oldu Əhmədi Nəcadda? 800 milyard özü de 800 milyard dolar dediz yox olub. Hələ çaldı, çaldı və getdi və bu günləri hər kəsin adı var İran adına yerdə siz günə insaflısınız. Mübarəkədə demək ki Sıfahanda o demək ki metal zavodunda 3 milyar deyildi. Nə 3 milyar? Bunların mədəsi belə azı milyard, milyard, 100 milyardlar. Əjdər bəy, Əjdər bəy, vaxtımızdan az qaldığı için mən sadəcə bir məsələ deyib bu məsələdən geçirəm. Baxın, tüm 2-3 dənə əsaslı sualım var, onlara da gərək vaxt ayıraq. Bu pulların axiri hara gedir çatır? Harda gedir dinlənir? Harda oturur? Bu bizə müşahidə edir ki, kim uğurludur, kim hara götürür, pulları qaçırırlar. Çox böyük pullar nəhayətdə əsli mənbəyinə gedir, çatırır. Oraya gedib çatanda elə bir yorğunluğu gedir orada dinlənir. Elə rahat deyir. İngilistana gedəndə, Amerikaya gedəndə, Kanadaya gedəndə pul gedir orada əsli yerin tapır. Yəni İrandan çıxsın, geçsin öz istədiyi yerə. Və bu nəhayət elə sizin demiş olduğunuz şahın da hökumətinin nəticəsi idi, nəhayəti idi. Şahın da hökumətinin amacı idi. Elə Cumhur-i İslamiyyə də hökumətinin amacı idi. Amma indi burada bu məsələni biz qoyaq qırağa. Sağışlayın, bəyək söhbət elədik. Əbdülaziz İsmayılın bir sözü var. Deyir ki, bir il hakimiyyətdə oldum. Mən o iclasda mən vardım. Dedi, bir il hakimiyyətdə oldum və o intervyu verəndə də. İclasda bütün Azərbaycan Birliyinin iclasında bir tanınmış adam, yazısı, şair, yaxşı adam deyil, milliyyətçidir, türkçidir. Oturdu, Əbülfəz bəy də iclası aparır. Dedi ki, sizin də o birlik dövlətinizdə, hakimiyyətinizdə rüşvət vardı. Əbülfəz Elçi bəy dedi, bir nəfəri denən, bir nəfəri denən, bir qəpici denən. Azərbaycanın baş naziri o zaman Sürət Hüseynov idi. Heydərov dönəmində tutdular. 6 ay dedi ki, elə Pənah Hüseynov da dedi. Dedi 6 ay məni belə saxladılar. Cibimdən 1 dolar düşmədi, 1 qəpik düşmədi. Əbülfəz Elçi bəy də Türkiyədə TQRT idi deyəsən, intervyu verəndə dedi ki, 1 qəpik tapmadılar. Mənim özüm prezident olaraq şəxsi evim yoxdur. Yəni nədir? Məsələn, bəli Qaddafi öləndə 150 milyard dolar getdi. O deyə xərclədilər. Hələ Fransalarda, Luxemburqda filan. Demək ki, Saddam Hüseyn 150 milyard dolar. O deyə Rusiyanın hava alanlarında çıxdı birbaşı aralarda. Və bunlar da talayıb aparırlar. Elə o pulla gedə bu Avropalılar da zirədir. Mən Avropanı yaxşı tanıyıram. 36 sənədir ömrüm var. Belə o pulu gətirirlər yavaş salıyı. Ondan sonra özləri deyə bura heç uzağa da getmir. Nə qədər yiyəcək? Avropada nə qədər yiyirsən? Deyir, bir qarın yer. İndi başda, hey, vergidir, alırlar, ondan filan alırlar, zam yapırlar, nəm neyirlər. O pulları da səkirlər öz şamlarına. Dünya bank sistemi də kimin əlindədir? Məsələ budur, əgər sən millətlərin boğazından kəsirsən, insanların boğazına talayıb aparırsan, indi o xavəri geçsin, nə deyirsən, tünüşə ilə gəzməsin, orada xristiyan zadı boynuna salmasın, hər neyini eləsin. O nə olsun ki, deyirsən ki, sən nə fərq eləyir, sənin demək ki, bir damca sən, bir damla sənin abrın hayan yoxdur ki, bəli, buyuruz. Bəli, indi sorularımızı, yəni gələcəyə doğru biraz yönəltək. İki dənə mən soru soracağım. Biri bu ki, bugün İranın durumunu necə görürsünüz? Sonra, sonraki sorum Azərbaycanın durumunu necə görürsünüz? Bu iki dənə suala daha doğrusu yetişək. Fəqət qısa olsun ki, 5 dəqiqə, 5 dəqiqə eləyə bilək, tez toparlayaq. Çünki bugün Əjdər bəy, konkret olaraq bugün İranın durumun necə görürsünüz? Siyasi durumun. Efendim, indi demək ki, bizlər də, sizlər də, biz bu İran adlanan yerdən Azərbaycanın güneyindən gəlmişik. Bayaq da izin verdi, sağ olasız. Məni biraz da nə deyiz, röyalara göndərdiniz. Yenidən bir baxdım o yana, keçmişə, cavanlığa filan. Yəni, biz demək ki, daşıyla, kəssəyilə, bulağıyla, çayıyla, dağıyla, adamlarıyla. Hamısın, hamımız bir-birimizi tanıyırıq və bu siyasət qazanında orada möcüzat yoxdur. Heç bir dəfə İran adlanan yerdə demək ki, Səddam sökürdü, Səddamın Həzrət Abbas muşəkləri, füzələri gəlib, belə demək ki, ucqar kətləri, Ərdəbilin də kətlərinə düşürdü. Bu Tudən, Bədnam Tudə partiyası götürüb yazırdı. Soslov və Panamaryov Rusiyada onlar təhlil edir hər şeyi, bələ. Nədə, pox yiyir, bağışda üzr istəyir, müfadəmə, çox üzr istəyir. Gələt edir.
O ne bilir burada ne kesir? Zamanın başına Rus'un düzeltici füzeler düşür, raketler düşür. Sen deysen Rusya Komünist Partisi orada öyle değil. Bizler de hamımızda bugün İran adına yerde ne gedirse gözümüzün en görür. Ne adına olsun. Şah adına olsun, Mücahid adına olsun, Hümeyni adına olsun, Hameni fark etmez. Bunlar bir mesleşe hizmet edirlər. İran adına yerde bir bütövlüce tamamiyyeti erziye onu vəhyi münzel ediblər. Aynen sazıma onu millet korkar. Siz sazımanı millet tanıyırsınız. Millet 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 şerit milleti milleti. Kabul edirsiniz böyle siz. Siz böyle konşuluğu bilirsiniz ne deyim. Siz böyle bir dövür milletlerin dövürüdür. Dövür milletçilik dönemidir. Necə ki sizin demek ki onları deyim. Farslar Rus dəridən qabıqdan çıxır. Erməniz deyisik olanın bir milleti dəridən qabıqdan çıxır. Kürdüz dəridən qabıqdan çıxır bu Türkiye karşı. Və Türk ne inəyəcək? Türk de indi bu dönem durup deyim mən varam. Bu 100 ildən də artıqdır bu Türk'ün başına nə gətirdiniz nə? İran adına yerdə bayaq da siz söylədiniz, mən söhbəti açmadım ki. Başdan ayağa Beyt-i rəhbərdən tutmuş, ta demək ki, Şura-i Məsləhət nizamından tutmuş, ta demək ki, nə bilim, o şəhərlər bələdiyyəsindən tutmuş, Molla məclisindən tutmuş. Hər kəsi dəbəriblər oğru yox, oğru var, bir oğru var. Korrupsiya var, rüşvət var, o bir şeydir. Bunlar əlqanlıdırlar. Cinayetkardılar, adam yiyendiler, ne səfir, ne filan, biri çıkır, her ziyanını çeşmiş, ne səfir olubdur. Ne Azerbaycan'da da bu geldi, səfir oldu, bizimkiler de bəzi vaxt xama düşür. Sağırırlar, keçmiş səfiri gelmişti, sağırmışı, klabasla danışsın. Ay dədən evin Allah yıksın, bu quyruğu kəsilmiş, demək ki, qulağı kəsilmiş, orada o nizamın adamı deyil, o sistemin işkəncəgəri adamı deyil. Sən allanırsan bunu getirip yerləndirmə, gedin milli kadrolarınızı tapın. Məsələ budur ki, bəy. Bu İran adlanan yer dağılacaq. 100% parti özə dağılmaq var. Partlayacaq. Məhəmməd Rıza necə partiyaları, millətləri hamını ibis günə salmışdı, partladı. Və amma bir mescidin demək ki, adı ilə gəldilər, mallalar gördü. Aha, düşüb də o da mən uzun nağıldı danışsa. Amma bu dəfə bu partlayır. Partlayacaq və bizim də kimsə nə deyirsə desin. Əgər bizdə hissiyat yoxdursa, sıxırlar deyirlər, təşkilatları özünə rəhbərləri üst filan rəhbər qoyubsan qala. Biri sıxır şeyler zadının qınından sıxmamış, iki kəlmə danışsanız, bir dənə şiir oxucağın 15 il, 10 il, 8 il işkəncə dərbədər eləyirsən, işin əlindən alırsan, arvadın boşaltdırırsan, paslara verirsən, çörəyə möhtac edirsən, dədəsini yandırırsan, gündə naziya, ittilata çəkirsən, şallağına qoğurub tökürsən, Azərbaycanı dünyadan təzir edirsən. Bir millətin varlığını inkar edirsən, harada müsəlmansan sən? Ona göre de partlayacak, dağılacak. Odur ki, indiden Farslar da, başka etniş gruplar da indiden oyuna düşürler. Beyt-i rəhbərin özünde de indiden Xamenei'nin ölümünü nəzərə alarak onlar da zingilinmaya düşürler. Ne var Xorasan dəstəsi, ay demək ki Şiraz dəstəsi, ay İsfahan dəstəsi, ay Hoziye Elmiye Qomda belədir, ay hansı Molla Harada. Bir dənə Erdəmildən cüyərib ki, Erdəm sıxır, demək ki, Heyvərə şəklində başlayır sarsaqlamağa. O da başka yer tapır, Azərbaycana tərəf şillağ atır. Deyəcəm, Molla, sənə nə oldu? Və bir dəfə zamanda yazmışdılar ki, səs eləməyin, Ərdəbilin mollası oturacaq pastorda Seyid Əlinin yerinə. Deyəcəm, ay bədbaxlar, nə düşüb, nə axtarırsınız? Belə şeylərdən alırsınız. Otursa nə olar? Otursa nə olar? Tutalım İstalin gedirdi, oturdu Moskvaya. Gürcüyə nə xeyri oldu? Millətlərə nə xeyri oldu? Tutalım ki, Xameneyi dursun yerində hansı, ya Muştaba otursun, ya demək ki, adı nədir o, zindana gidip gəlmişlər. Öz kadrlarıdır zindan. Mürisin təzədən çıxsın, pastordan geçsin, otursun, iki bir xiyaban o anlıq. Ne olacaq? Anladım. O Erdəbilin mallasını dedi, şey yadıma düşdü. Maviyə yadıma düşdü. Şamın toprağın vaat verərdi, göndərərdi savaşçılara. İndi Erdəbilin mallasına da herhalde Azerbaycan torpağın vaat verip gönderecekler. Yani çok bağışlayın. Efendim bağışlayasın. Sen de, siz deyen de sen, yani malla cığazı değil. Sen de o yanındaki demek ki o xaricdeki o İtalya'da adın hem seç, o işkencecer de derin devletten gelmiş de. Senin o tühlü ulağlığından da başta da çok havalanmıştılar. Gelet edirsən sən Azərbaycan toprağında adırsan. Gətirdiniz iki dənə ordu. Gəlmişdilər Araz nəhri kənarında. Gedirdir o ayına gəlirdi gərşasını. Ama o xeyirdi zədən mangor ziyber. Azərbaycan Cumhuriyyətinin prezidenti de geldi. Dedi bura bak hey. Yumruq buradadır ya. O erməninin başına yumruğu vurdu. Azərbaycanda dövlət, millət, ordu. O Rusunla Farsın kəlləsinə vurdu. Sözlərini dəyişdilər. Nə oldu be mallacığaz? 400 yığıldız bir yerə 4 dənə özünün kimi mallacığaz Beyt-i rəhbərdən tapşırıq gələndən sonra başladı Azərbaycanın boynu oxşamağa yumruğu görəndən sonra. Biraz da gec qaytarırdınız ordularınızı. O tankların üstü o bozqurtları gördünüz.
Hamısı dırmaşırdı, güney ayağa kalkırdı. Və güneydən başladın cəzalandırma. İndi durubsa sayaqlayırsa, niyə? Niyə? Bugünləri biz Laçındayıq. Mənim millətim, mənim ordum, mənim demək ki, rencerlərim Laçındadırlar. Və Azərbaycanda, Azərbaycan dövlət başçısı da hər zaman deyir. Deyir, pul var, narahat olmayın. Ordu da hazırdır, iki qatır da hazırdır. Türkiyə Cumhuriyyəti də deyir ki, Azərbaycan qırmızı xəttidir və burada yox. Və Rus da püskürür. Rus da demək ki, Tanrı bir yerə aparırdı, Rus buynuzu ilə palçığa batırdı zaten Ukraynada. Və demək ki, Qafqazlarda Türk dünyası, Türk günləri demək ki, adı nədir? Tokayev günləri Azərbaycandadır. O gün prezident Özbəkistandaydı. O gün demək ki, prezident Erdoğan demək ki, Kırgızistandaydı. Bu Türk dünyasına gedən yoldur. Bəli, bizim ölkələrimizdə, Türkiyədə də, Azərbaycanda da çatışmamazlıqlar var. Amma millətçiliyə doğru, milli dövlətlərə doğru, Türk dövlətinə, Türk fenomenə doğru gedir və ya da söyləmişdiniz. Əbülfəz Elçibəyində orada rolu, yeri və Azərbaycanın güneyində, izninizlə bunu ərz edim, Azərbaycanın güneyində, Azərbaycanın güneyinin bağımsızlığını biz qoymuşuq. Bu yolda da, demək ki, o pişəvəri deyib, öldü var, döndü yoxdur, birində də bir zaman gülərdilər. Yox, pişəvəri milləti görərək, Azərbaycanı görərək, deyək ki, öldü var, deyək, ölərik, amma bu yol gedəcək. Necə ki, Əbülfəz Elçibəydə, yəni bu yol gedir, bu yol, biz bu yolun yolçularıyız və burada Azərbaycanın güneyində Azərbaycanın bağımsızlığı qoyubdu. Ay Əjdər Tağızadə ilə Besar Əbülfəz Elçibəydə, bu bizlə başlanmayıb. Onun demək ki, düşünənləri, onun fikir adamları Kazandan, Baxçasaraydan, Kırımdan, İstanbuldan, Türkiyədən tutmuş, Kuzey Kıbrıs Türk Cumhuriyyətindən, ta uzaqlara da Doğu Türkistandan və bugün Azərbaycanın demək ki, dövlətinin simasında bu təcəlli edir. Azərbaycan bunu Türkiyəsinin ürəyinə dəymir, dəyməz də. Azərbaycan günləri Türk dünyasının altın qapısıdır. Türkiyədə də altın qapısıdır. Mən bəzi vaxtlar deyirəm, bir dadanda bəlkə ya bilmirlər, yəni bugünləri qızıl alma Təbrizdədir. Və bugünləri siz Türkiyədəsiz, asın televizyonlara görün, həftələr içidir, debatlar televizyonda indi açıq danışırır. Arkadaş, 40 milyon burada Türk var. Başa düşdünüzmü? Düşürlər, başa düşürlər. Və biz qardaşıq, biz bir millətik. O dönəm dəyişilibdir, keçibdir, gəlirlər. Başqa-başqa, ay sünnidirlər, şiyədirlər, keçdi. Turgut Özal Besara da deyirdi 90-cı ildə. Deyirdi ki, oradakı quzeydəkilər şiyədilər. Filan. Sonra Besara peşman oldu. İndi həyatını dəyişib, işim yox. Sonra peşman oldu, gördü, dövlət bağımsızlığını əldə etdi. Və Azərbaycanın güneyində də bu millət, indi deyirlər ki, ay açıq partiya. Qoydun açıq partiya ola. Nə şahın, nə şeyxin, nə filanın. Qoydun açıq düşüncə ola, açıq qəzet ola, açıq danışı ola, dərnək ola, cəmiyyət ola. Hamısı vurub kəsirsən, dedi, dədün acından öldü, dedi, ay filan filan. Və ya var idi yemədi, bir yandan kəsirsən, doğru. Elə bu girizgahda, daha doğrusu Əjdər bəy, yəni Azərbaycanın içinə doğru Güney Azərbaycandakı məsələyə görə bir dəyərləndirmə istəyəcəm sizdən. İstəyirəm bunu belə bir cümlə ilə başlayam ki, biz bugün gənclər olaraq, Azərbaycan gəncləri elə hər birimiz bir Məmməd Əmin Rəsulzadəyik. Biz hər birimiz bir dənə Əbülfəz Elçibəyik. Hər birimiz bir Atatürkü. Hər birimiz yetər ki, özümüzə inanaq. Yetər ki, özümüzü davamlı bəsləyək. Yetər ki, birliyimizə doğru, yolumuza doğru o gərəkən adımları ataq. Yetər ki, özümüz özümüzə yetərli inancı verək. Yəni, bu məsələlər əgər rahat eləsək, çox daha yaxşı qabac edə biləcək. Çünki bugün bizlər eləyə bilirik bu vətəni, bu milləti qurtuluşa doğru aparaq. Siz bu baxış açısından Güney Azərbaycanın durumun, bugün vəziyyətin genel olaraq elə siyasi faalları olsun, normal xalqı olsun və ya hətta asimilə olmuş insanları və hətta o özünü satmış satqınlar, bu bəsizcilər, sipahilər də, devlətin içində olanlar da daxil necə dəyərləndirirsiniz və nə qədər hazır görürsünüz bu dəyişimə? Çünki qabaqda bir böyük bir dəyişim var, hər anda ola bilər, hər an ola bilər. Yəni, bu gecə dəyişim olsa, mən inanın ki, təəccüb eləmərəm. Tüm bilirəm, tüm görür hazırdır, yəni bu partlayışa hazır gedir. Hazır bəy. Bu işin içində olanlar siz, biz, hamımız bir millət olaraq fərq etməz. Amma bir hiss edirik, görürük. Yəni, mövzat deyirik, bu mövhumat deyir. Bilirsən ki, bəli, siz buyurdunuz, saatlarla siz oturub burada danışarsınız ki, bu rejim, bu hakimiyyət ki, Fars dövlətçiliyidir, Fars dövlətinin hakimiyyətidir, iqtidarıdır. Demək ki, bunun demək ki, eybəcərliyi də həddindən artıqdır ki, biz bir də bu yeni çıxardıq.
gəlib irtizanı da, ondan təvəhhümatı da, mühumatçılığı da Azərbaycan türkünün bu istəhləri ilə, Azərbaycan türkünün o varlığı ilə bu oxumur, bir-birinin üstünə düşmür. Xumeyni millət görmürdü, Xumeyni ümmət deyirdi, təqlid deyirdi, fitva deyirdi. Fitvanı görürsən, get yığışdırın deyir Amerikada. İstəyir yığa, Səlman Rüşdünün başını qibliyə kəsə. Əgər o adam onun qıslarını, o trensorunda kişilerini tutmasaydı. Və bunlar da fəxr edilir, baş görürsən, İslam adına baş kəsdir. Hə, sən az deyə bilər, bəs görmüş kimi İran adlanan yerdə hər gün Bəluçi, Türkiyə, Ərəbi millətləri asırsan, edam edirsən, dünyanı demək ki, irgəndirirsən, ona hə də istəyirsən, onun birini öndə aparasan Azərbaycan Cumhuriyyətinə də. Ama orada ələ salır sənə, sən gedirsən biri dəni orada altdan altdan yedizdirirsən, salırsan, orada millət nifrət edir bitdiysən. Bizim də işimiz budur, aydınlaşdırmaq, biz top tüvən yatan deyirik. Amma demək ki, silahdan da qorxmuruq. Kimsə çıxıb deyək ki, misal üçün mənə deyək, Klaşnikovdan qorxur demək, bala, o uşaqlı oyuncaqlarından kimsə qorxmur, narahat olma. Millət yeri gələndə də çıxar, Rusun da qabağında dayanar, necə dayandı, ermənini də yerində püskürlər, oturlar, mələlər, necə indi mələyir. Ona görə də məsələ buradadır, bəy, bugünləri siz buyurdunuz, bizim demək ki, xitabları Məhəmməd Əmin bəy Rəsulzadənin də, Mustafa Kemal Atatürkün də, Əbülfəz Elçibəyin də hər zaman gənciliyi bizə bir xitabları var. Yəni, ümid gənciliyi gədir. Bilir ki, bu gənclik doğrudan da bir yeni ruhdur, yeni nəfəsdir, yeni bilimdir, yeni şuurdur, milli kimlikdir. Mən Türkəm deyir, çıxır ortaya. Niyə bunu qəbul etmirlər? Mən Türkəm deyir, qorxuyur. Və bəzi vaxtlarda durumlar o qədər ağır olur. Bu bozqur kimin yaralanır, amma yarasın yalayır, sağaldır. Misiya daşıyıcısıdır. Amma bir dənə məsələni buyurdunuz, o da nədir? Bəy, öndə gedənlər, o gənclik, o millətin öndə gedəni, öncülü, ona görə nə deyək ki, misiyasıçısı, onun qalavuzu, bütün hərəkatlarda tarix bəy böyle olubdur. O gəlib özünü yetişir. Əbülfəz Elçibəy harada da oldu böyə başa gəldi. Sovetlərdə də, yəni Sovetdə adam özünün üstündə işləmişdi, adam oxumuşdu, oradan hər nə mənə filan. Gəlib özünü yetişdirmişdi, gəldi oldu misiyası, öndə gedən və milləti demək ki, boş söz danışırlar. Bir dəfə açılıb danışanda 2 milyon nəfərə ayaq üstə saxlayırdı. Ayaq üstə saxlayırdı. Saatlarla oturup danışırdı demek ki bir balaca sıkıntılı zalda minlerce adam hamısı ayak üstüne kalırdılar. Danıştığı zanda gördüğü Türk dünyasından, Türk milleti, Türk tarihi, o sosyolojisi, felsefesi, tarihi açtığı zaman milletin de yüreğine yatırdı. Ve mesele buradadır ki bu günleri Azerbaycan'ın güneyinde Sayın Qadir Bey, bu millet, bu ülke Azerbaycan işgal altındadır. Parçalayıblar, parçalayıblar, dağıdıblar, dağıdıblar. Bayaq da söylədiniz, göl tutmuş, çay tutmuş, meşə tutmuş, süngün tutmuş. Ondan sonra hansı, demək ki, qızılı, ondan sonra demək taxılı, ondan paxırı, ondan sonra hər nəyi var. Talib aparır, özlərdə deyirlər. 100 ildə bunu davam etdiriblər. Və bugünləri, misal üçün, bugünləri Azerbaycan Cumhuriyyətində su qıtlığı var. Yoxdur ki, və sən nəzir oldu Xəzərdən və nəzir oldu Körfəzdən suyu çəkib yaparıbsan o Kəbiri Lutda, o Şəhdadda göllər yaradırsan, cənnət yaradırsan, boynun ısınsın. Yezidi zaman sizsiniz ki, mən bunu min dəfə demişəm. Yezidi zamansan su oğurursan, Yezid su oğurramadı. Ödü günün orada da Nəhri Ərqəmdə də filan da gedişdə mən neyim axı. Amma məsələ bu, sən yer altında qurudubsan filan. Bir dənə açın deyin ki, burada demək ki, bir dənə bunlar bir müsbət addım atıb. Hər nədə talibsiz, oğurlayıbsiz. Gedin görün, Qatarla Parsi Cünubi deyirlər də, Parsi Cənubi, nədir, Güney Qaz. Gedin ora baxın, 12 milyard dolar bunlar qazanıb, 12 milyard dolar Tehran rejimi hayişi ilə eyni şəriklikdən 110 milyard dolar ildə Qatar qazanıb, Qatar qazanıb. Və bunların da gözü bu günlərdə, demək ki, çıxır ki, görürlər ki, vay Türkiyə. Bir dənə aeroportdan, bir dənə havaalanından Türkiyə bir il içində 120-110 milyard dolar pul qazanıb. 900 minə qədər insan işə alınıbdır orada. Baxırlar, deyəcək, sənə bax da, sən ne edibsən, terörist, qaçaqsı filan verirsən. Və Azərbaycan Cumhuriyyəti də hələ bugünkü durumda Qatardan, Əmaratdan da gün keçdiyicə yerinə görə, durumuna görə, potensiyelinə görə və ətrafına görə təhdə dəyir ki bu. Bir təhdə dəyir ki, görünür də bu. Bunlar bunu bilirlər. Ona görə də bilirlər ki, bu Azərbaycanın güneyində bu millətin bir hərəkatı var. Biz bunu canımızla, şuurumuzla, düşüncəmizlə gəlirlər, söyləyirlər. Hətta bəzi o yeni ayrılmışlar ya bilərək. Ya demək ki, o nə deyirsən, o düşüncələrdə geri sayanlar bilir. Hə, nə deyirsən, bu Azərbaycanda siz nə danışırsınız? Və bu fars bizimlə filan. Hə, nə fars səninlə? Yox, bu yaxçı farsdır, o birisi var. Eləsi deyil. O Farsın dövləti var, o da hakimiyyətidir. İstər malla başında qoysa, istər kravatla gəlsə, müsəddiqdən artıq olacaq. Və
Ya düzü düdür şu da bu adam. Ne olsun geldi dedesin Gazer'den bir hansı zamanda bir salam elçi varmış. Filan var mı? Ona göre de veyahut demek ki gelecek hansı seyit zat filan şey. Bunları yıkıştırsan. Mesele budur ki bu memleketi işgal edipsiniz. Biz de Azerbaycan'ın güneyinin bağımsızlığını koymuşuz. Bunu Türkiye'de de, ben getmişim Türkiye'de de. Biri sıkıntı yer özünden deyir ki, Sankaya Köşkü'ne zaten, Nazirler Kabineti'ne zaten, birbirleri yazıları bazı hatta komentilerde yazılır. Hasan bu Milli Meclisi olur. Ay bana sen ne bıgın sıkmıştın, her şey ne olmamıştı. Dəfələrlə o böyük millət məclisinə də getmişik. Azərbaycanda da prezident mavini dolmuşuq. Hamısıyla da münasibətdə də və mən hər zaman söyləmişəm. Qardaşım, bu bağımsızlıq, bu demək ki, dövlət sizə pisdir. Deyilən ha? Dövlətin mənimlə. Bu da bizə niyə olmasın? Bu Azərbaycanın güneyində niyə olmasın? Ona görə də məsələlər deyilər. Ay bunu istəsək, Türkiyədə narahat olar. Xeyr, Türkiyədə heç kəs belə narahat deyil. Erdoğandan sənin kağızın var, Erdoğan deyib güney müstəqil olmasın. Harda deyibdi. Güney de her zaman bizim ulularımızla deyirler. Bizim öz ayağımızın üstünde duracağız. Ve dünya belə dünyadır. Ermeni senin kardeşindir. Kürt senin kardeşindir. Yeri gelende Amerika da senin kardeşindir. Benim de kardeşim özüm Türk devletleridir. Türk milletidir. Çünkü dönem bizim dönemimizdir. Bu era yeniden başlanıbdır. Ona göre de Azerbaycan'ın güneyinde bunlar niye meleğirler? 96. yıl, güneş iline deyelim. 98. yıl, İran adlanan katıştı, yeri katıştı. 108 şehir, 215 şehir, hamısı da sığırdı. Azerbaycan, Kozay! Yok da, geleceği Azerbaycan. Ama demokrasi ben istemiyorsan buyurca bu Tehran'da değişer. Ondan sonra böyle balası yazılıyor, indi anası da gelir. İneğin özü de gelir. Ferahmen. Ejder Bey. Bəli, son bir sual soruşum. Vaxtımızdan da bir 10 dəqiqə keçibdir. Amma bir 10 dəqiqədə ayıraq. Son dayandıraq da. Yox, 10 dəqiqədə bu məsələləri davam elətdiraq. Çünki çox önəmli bir sorudur. Niyə? Əlbəttə siz danışmaqlarınızın içində işarə elədiniz. Bəlkə yetərli qədər işarə elədiniz. Amma bir məsələyə işarə eləmədik. Elə həmən bu diplomatın məsələsi ki var. Bunun bu ədəbiyyatıdır. Yəni siz özü dediniz ki, dövlət çarçıbında da olubsuz, çeşitli platformlarda da olubsuz, kongrelərdə də olubsuz. Gedibsiz, gəlibsiz. Dövlət mərtəbəsini yaxşı, dövlət dilini bilirsiniz. Dövlət dilində bir diplomat niyə gərək bu adını daha doğrusu Əbülfəzl Öhvənd denən bir adam nə cür olur ki, gəlir nəhayətdə bu cür xiyavan ədəbiyyatı ilə, bu cür çalı meydan ədəbiyyatı ilə, Şaban Bimox ədəbiyyatları ilə gəlir Türkiyə və Azərbaycana bu cür danışıqda bulunur. Yəni bunu heç devlet və heç diplomat genəldə siyasi olduğu için işletmez. Belənsi bir terimlə işletmez. Nə mənə bahis olub ki, bu məcbur olub bu dildə. Bu dilə qədər yəni özün yendirsin, yəni, bu qədər özün alçaq duruma düşürsün. Sayın Qadir Bey, ben bunu yığcan söyleyeyim. Tehran görüşü oldu. Xamen ben bunu demişim, neyse de deyelim. Demek ki, Türkiye Cumhuriyeti Devleti'nin Cumhurbaşkanı 700 yıldan artık hala bu dönem, Osmanlı döneminden indiye kimin ve Cumhuriyet 100 yıl, 700 yıl bir devlet enenesi, geleneği, protokolunu taşıyan bir Cumhurbaşkanı'ndan karşı karşıya oturursan, o ben de demişim Türkiye'den Ankara'dan da o televizyondan çıkış edende söylemişim yine de değilim. Sen kimsen oturursan zaman sen prezidentin karşısında senin adın nedir? Protokolda hardasan Xameneysen. Prezident değilsen, meclis başçısı değilsen ve özün de deyipsen ben bir çare yemem, ben bir çare diyorum, ben karar vermiyorum. Bu da prezident var. Ha, prezident önce belli ama oturursan Azerbaycan Türkiye Cumhuriyeti Devleti'nin prezidentine, Cumhurbaşkanına deysen ki orada da çok adam bakmıyor. Açın o kasete bir de bakın. Görün ki Cenab Erdoğan'ın mimikası ile bakanda da bilir de bunu. Bakıp bakır ki beni Erdoğan demeden gözledi kalıp diyor kişi. Sen diyorsan ağırlı düzdür. Heydar Aliyev o Xamene'ye bir defa cevabını verdi. Dedi ya kişi ben Türk dilini bilir misin? Ana dilinde danış da. Heydar Aliyev dedi. Dedi biz cumhuriyeti, devletimiz var. Day burada Rus diyor. Mənim Rus tercümesi getirme. Başta Türkçe danış. Böyle 40 tane orada tuttu. Erdoğan bir ədəb görsən, Erdoğan'ı hədələyirsən, aynam orada Zəngəzur zad olsa, ondan beli olar, nəm Erməniyə minilli tarix düzəldirsən, ondan sonra Erməni çox istəyirsən, o da çevirdi, apar ona bir dənə yuva düzəlt də. Və neysə, oradan bir çıxardacaq, Erməni çıxardacaq və demək ki, çıxardır da bizim ordumu, mənim demək ki, ordumu silah. Mən dövlət adamıyam, mən bunu gizlətməmişəm ki, heç var. Mən dövlətimin adamıyam.
Türkiye Cumhuriyeti de ben Azerbaycan'da ben devlet adamıyım. Bunu da gizletmiyorum. Her birimizin devleti diyor devlet. O biz pasman yok he, bazı falan filanlar yok he. Devlet adamı diyen de tarika ben bir tane faş getirerek. Devletimin menafiği benim menafiğimdir. Oradan da demek ki biz gece gündüz yani sağa sağa sayırız. Şey demek ki adı nedir ki zamukta, adı nedir sosta, kətlər karış karış alındı qızan, lasının bir karış karış getdiysen bizim ordumuz yüreğimiz tıpıldığı işi geçirir. Ve demek senin isteğinle de işi. O da Rus çıktı senin kardeşin dedi ki siz terörist buradan gönderirsiniz Ermenistan'a. Ermenistan'a yok Ermenistan o Siviniş dediğiniz yerden göndeririz oraya. Oradan fırladır salırsın Lasın dehlizinden salırsınız. Han kendine teröristleri orada silahlandır. Hem Ermenistan özünde İravan'da orada cüveleri yaradırsınız. Ve söylemişim. Ben niye demirsiniz ki o 30 nesi neferdi kesen hafta de o partlayışta İravan'ın merkezinde öldü sizin adamlarıdır. Orada neyle meşguludur? Çıksın deyiz de ben ne gizlin diyor ölüleri gizlettiniz orada. 30 nesesi orada ölübdi. Elə bilirsen bizim əks kəşfiyyat onu görmüyor, haber vermiyor. Neyle məşğulsuz orada? Ermənilər deyir ki, ne olsun ki burası ya Şiya ya Müslüman deyir. Neye gəlsin? Eliyer necə Lobnanda. Burada da istəyir ki murdarlıq yuvasını cüversin. Ondan sonra filan. Ama sən çıxarsan Cənab Erdoğan'a elə deyirsən, elə bil ki bu mesajı göndərir Cənab İlham Əliyevə, Azərbaycan Türkünə və Güneylilərə istəyir ki, dolayısıyla yolla mesaj göndərir ki, ay qoluna sizin demək ki potansiyel gücüzü, dövlətlərinizi sizdən uzaq sağlamış olarak gördüyünüz üzünə dedim. O Tehran bazarı için diyor, sebze meydanı için diyor sözlerin senin. Azerbaycan devleti tavrını da koyuptu, cevabını da verir her taraf. Bu da Rus da götürdü, beyanatla çıkış edildi Rus devleti. Getirdi orada demek barikada da koyup değişik terörist gelir, silahlı gelir, amfetamin gelir, triyeş getirirsiniz. Ondan filan da sen de kalıpsan. Ve getmir, niye? Sonrası ondan sonra bey, Soçi görüşü oldu. Soçi görüşünde Erdoğan, Cenab Erdoğan da Putin de. Mesela orada ki Qarabağ meselesinde siz Türkiye'den verilen beyanata bakın. Yani deyir ki orada bir sirriler var onları demek istemiyorum. Noyabrdan 2000-ci ildən demek ki onu istemiyorum diyeyim. Qalıb o. Ama mesele budur ki orada bir dənə başka devletin de imzası var. Onu qanmırsınız. Mesele var orada. Qanmırsınız. Türkiye Böyük Millet Məclisinde Cənab Çavuşoğlu cavabı veribdi. Onu geçsinler baksınlar. Ondan yanırsınız. Orada bir garantoru var. Naxçıvanın garantoru var. Bu da Türkiye Cumhuriyeti de evvelden Mustafa Kemal Atatürk o zaman da pul veribdi. O yeri alanda orada ve garantör olubdi Türkiye Cumhuriyeti demek ki Nahçıvan'da. Necə ki bu günlerin Kuzey Kıbrıs Türk Cumhuriyeti'nde Türkiye Cumhuriyeti devleti garantörlüğü var. Yoxsa Rumlular yoxsa filanlar onu görürsünüz fırladılar Ağdeniz'e zaten. Ama girə bilmirlər imkansız. Ona göre de bugünleri Nahçıvan meselesine Sayın Bey o adam ki oturup sayaklayıbdi o... O küçədən keçən birisi deyir, sıravi adam deyir, məmuli adam deyir. O demək ki, İran adlanan yerdən, Eşrətabaddan belə, Beyt-i rəhbərindən çıxan dərin dövlətin adamıdır. Bunların siyasi korpuslarında, səfarətlərində gedənlərin hamısı birbaşa ittilahatdan gələnlərdir. Hamısı işkəncəgahlardan çıxanlardır. Necə ki, mən yalan deyirəm. Gedin Brüsseldə, gedin Belçikada baxın, adamın konsulu tutublar, Şürcü Avropaya baxan konsulu, demək ki, terörlə filanla. Ve bu günler demek ki, ben yalan deyirəm, gedim Mikanos'da, indi gedib Amerika'da yaşlı green card alıp, oturup orada, ondan sonra belə də tədqiqatçı olub. Deyir, ay falan, bu adam orada səfir idi, buyurdular adamları kırıblar, öldürüblər. Bunların səfirleri her yanda. Biri çıxıb Azərbaycanda gəlib, səfiri gelip, ay Azərbaycan duz çörək gözünü sardı. Özlə deyir ki, ben Erdəbil'in orada, kəndi var Erdəbil'de indi adımlanız. Oradandı. Səfir olanda da. Ay bunun səfiri kimidir Nahavəndiydi indi Xumeyninin müşaviridir. Onu Əbülfəz Elçibəy dönemində Əbülfəz Elçibəy özü mənə danışdı. Dedi əcdər adamı bizimkilər hamamda çox bağışlı. Lütfaca bir başqa əhvalatda tutdular. Bəs gətirdilər. Qasetini də. Sonra deyim mən çağırdım Nahavəndiyanı. İndi müşavir deyə belə də. Belə də filanla. Deyə çağırdım dedim ki biz adamın abını aparmarıq. Sən burada bizə qonaq olubsan. Amma bunu mənə qaldı. Məndə bunu qurtardı bu iş. Bu iş abruyu demək ki bada vermərəm. Ama git denen ki o komparalar için satırsız Ermenistan'a bize de hiç olmasa pulunla verin, pulumuzla verin. 5 dolara alıp siz 50 dolara verin. Başa düşürsünüz. Yani ondan sonra adam gedib ora, günün sıra gün gedib filan kətdə, filan zatda şirkət açıb, ondan murdar işlerle məşğul olub, məhkəməli səfir idi məsələn. Bizimkilər də gətirirlər Clubhouse'a, ay səfir gəldi danışa. Nə səfiri?
Bu orada səfir olubdur. O demək ki rejimin, onun filanıdır. Gəlib demək ki təzə yadına düşüb ki gərək Azərbaycanın quzeyi də verilə İran adına yerə yapışdırır. Bir dənə ağıllı adam çıxıb soruşmaz ki o Azərbaycanın güneyində və İran adına yerdə 40 milyon türkün demək ki başına hansı gülü sazıbsan ki bunu da istəyirsən. Hardan çıxırsan, hardan deyirsən, Azərbaycan Cumhuriyyətinin bir cumhuriyyət deyək, Azərbaycanın quzeyini Rus işğal eləmişdi, Türk dövlətindən, Qazar dövlətindən bir ağır savaşdan sonra, siz ki savaşda da tutubuz hər zaman, keçmiş rejimdir, qopartmışdı, Rus getdi, çıxarıldı, qovalandı, Azərbaycan Cumhuriyyəti yenidən bərpa olubdu, dövlət qurulubdu, bunun güneyində də sən də işğalçısan, sən işğalçısan. Və ki, çıxmalısan oradan, bunu da bu Azərbaycanda millət istəyir. Və bir də bir şey var, bəyəfəndim, Azərbaycanda nə qədər tutalar. Sən ged Abbas Nizaminin başına nə gətirirsən, gəti. Sən ged demək ki, Siyaməş bəyin başına nə gətirirsən, gəti. Sən ged demək ki, bizim Gənzilikin başına nə gətirirsən, Yürüş Mehrəli bəydən, Tutmuş Lətif bəydən, hansıların başlarına nə gətirirsən, gəti. Minlərcə bəndə tanıyam sizdə. Amma bir məsələ var. Aya onların birisi dönəcək sənə qoşulacaqmı? Heç vaxt, heç vaxt bu yoldan qayıtmayacaq. Bu yola güc gedir. Bu 10 il bundan qabaq, 20 il, 30 il bundan qabaq deyil. Ox yaydan buraxılıb. Ona görə bunlar onun ağrısı acısını çəkir. Çıxır bir adam, deyəsən kim deyə bu sarsaqlayır? Nə danışır? Eyni sarsaqlamalı, eyni bir xor kimindirlər. Biri bildirsin kimin oradan dil verir. İtaliyada səfir olmuşam. Qabaqçı işlərdir. Əhmədinəcadda işin nə idi? Əfqanistanda işin nə idi? Ona görə də oradan biri səhsəh vurur, biri Bakıda çıxır küçələrdə çadıra çarşabına, ay çəkir, ah Həsən, va Hüseyin, özdə kod atıblar ortaya. Ya Hüseyin, ya Zəhra. Bu kodlar bizə yox, ey. Day bizim özümüzə yox ki. Day bunu görmüşüz, siz nə ilə gəldiniz? Nofel Laşotda Xumeyni, Hüseyin, Xumeyni gələndən sonra dedi, bəni sədir, dedi, ağa, axı orada başqa söz deyirdin. Dedi, ağa, xod eşərdəm. Xod eşərdi. Yəni, bəlkə bir dəfə olub, amma yox, Azərbaycan türkünə, türk millətinə dayı bu geçmir. Ona görə də eyni sözü ki, o, nə bilim, üzlən iraq, terorist və qayıdır deyir, İtaliya səfiri kimi sarsaqlayır, o Əbülfəzi bax, bu Əbülfəzə bax. Görə söz, hardan hara deyir, demək ki, bax, ona biri də demək ki, keçmiş səfirlə, ağay əfşal çəkildi deyir, Ərdəbilin əmqansı kəndinə, cəhənnəmə ki, Ərdəbildə doğurub, Ərdəbildə o qədər it bir şey doğurur ki, neynim doğurub deyir Ərdəbildə. Türk deyəcək bu, Türk demək ki, manifestasına, Türk idasına, Türk məhfuqü kürəsinə, Azərbaycan yurduna gəlib salıb orada da yeyib salıb, o biri var idi, Ocağı Nəcad, Ərdəbillə, Ərdəbillə, mən uşaqlıqdan tanıyım. Gəldi 40 il, 30 il orada yedi yatdı, biri də dövmədi ki, Azərbaycan dövlətində də çətinliklər var, bu kələpeysəri nəyə sağlayacaq burada, səfir idi, dövr. Dördündən sonra buna nəyə baş çıxı da, irtizasıdır bu, bu adam şuuru yoxdur, ona görə də bəy. Eyni sözü ki, o adam deyil, bəyək buyurdu o zalan, eyni sözü ki, Süleymani Əfşar, demək ki, başlayıb səzadan sarsaqlamağa, ondan sonra eyni sözü ki, Azərbaycanda müdafiə naziri, Vəzarət İdifanın qabağına yığılan o xanımlar və demək ki, Nizami küçəsində yay vaxtı tökülən o sadra sarşapçılar və yaxud demək ki, o Ya Hüseyin yazanlar, ləndəndə də sıxıb səfirlikimizi eyni xəttinə nəstəliq yazır, Ya Hüseyin, demək ki, Azərbaycan Cumhuriyyətinin filan kəndində də o xanım, demək ki, xanım, harada örgəşdi bunu, nəstəliq yazır, Ya Hüseyin, demək ki, bu Hüseyini hara qəş demək istəyirsiniz, biz bilirik axı. Nə dərdi Hüseyindir, nə dərdi demək ki, Kərbəladır, nə Cənab-ı Rüqəyyədir, nə Əliyyü Əsqərdir. Bunlar uşaq qırırlar, bəbək qatil edirlər, yandaşları da o cürdür. Ona görə də eyni şeydə çıxır malla, Ərdəbildə o malla, o heyvələ çıxır deyir ki, yox, Qarabağda gələz, gələz, ya Hüseyin demək, Qarabağda ya Hüseyin demədi, aldıdır. Özü də şiyə idi, özü də çoxu müsəlmanıdır. Yəni, millət dedi, ona türk dedi, bozqurt qaldırdı millət. Onun içində o Qarabağa gedən bizim döyüşçülərin içində mən üzvəyi tanıyırım. Onun içində Yahudisi də vardı, Xristiyanı da vardı, Ləzgisi də vardı, Talışı da vardı, Avarı da vardı, Odini də vardı, Rusu da vardı. Belə demək, hamısı Azərbaycanı sevən, Azərbaycanda yaşayan millətlərdən və getdilər hamısı türk milləti başlı olmaqla, Türkiyə Cumhuriyyətinin dayağı ilə keçdi gözlüyün qabağında da aldı və qalanı da alacaq. Xankəndindən də çıxardacaqlar. Özləri də deyirlər. Deyirlər ki, bunu İrəvanda da qala bilməyəcək. Qalarsan, qal, yaşa. İstəmirsən, şıllaq atacaqsan, sən də gedəcək, at da gedəcək, ip də. O Ermənistanın da axırı pis günə düşəcək və demək ki, bunların qorxusu özlərindəndir. Və nədən? Bəy, Azərbaycan, mən bunu çoxdandır mən çıxmışam, bəlkə mən yaxşı bilmirəm. Siz qəşək bilirsiniz. Gənclik bunu qəşək bilir.
Sanı ilə, ruhi ilə, fikri ilə bunların hamısını demək ki, bədəlin ödəyibdir. Fakturasını ödəyib bu gənclik, bu millət. Təbriz hara, bugünlər Təbrizdə nədir? Lavaş çörəyinə insanı möhtaz eləyəsən Təbrizdə. Ətə möhtaz eləyəsən Təbrizdə. Dərmana möhtaz eləyəsən. Bugün Təbriz, bax, bugünləri sizinlə mən danışıram. Həmədan da Təbrizdə. Təbrizin bugün suyu yoxdur. Hə? Və Ərdəbildə demək ki, yemək deyirsən, bu Ərdəbildə demək ki, səngəh tapılmıyor, lavaş tapılmıyor, bərbəri deyirlər, somu tapılmıyor. Cəmaat undan ötəri üç dəfə növbəyə durur, bir-birin qırır. Keçibsən bu millətlərin boğazına, sən fars dövlətisən. Sən onun hakimiyyətisən və biraz da ara qarışan, sən ah Həsən, vah Hüseyin, ya filan, amma məni də götürərsən, vurarsan yerə, millət yanına darsan. Yəni, məsələ budur, bəy, mən bitirim bu söhbəti, biz istiqlal qoymuşuq. Azərbaycanın güneyinin bağımsızı, Türk Cumhuriyyəti. Biri də deyir ki, hələ millət nə istəsə, millətin öndə gedənləri, millətin qalavuzları, bayaqdan Əbülfəz Elçi bəydən danışırdıq. Geçməlidir qaba, siz düz buyurdunuz. Özün üstə işləməlidir. Partiya ilə əlaqə yaratmışsın, yaratma. Yarada bilirsən, get yarat. Gizli yaradırsan, yarat. Şəxsi öz üstündə özü kadrolaşdırırsan, get elə. Bugünlər bu internet var, hələrin əlində də bir telefon var. Vur, aç oxu. Aç oxu, gedəsən demək ki, bağır möminidən, nə bilim ki, Şəfiyyə Kədinçəlindən, nə Şamuludan, nə Tacizadədən, nə Xatəmdən oxuyunca Allah evini yıxmasın. Qayıq görə bu Türkün özünün nə var axı bir şeylər? Var axı, niyə oxumursan? Gəlib yani, bu, Əcdər bəy, bu milli kadrolaşma konusunda əz qıza bəlkə gələn cələsələrdə yaxşı bir proqram qoyduq. Yox, bu milli kadrolaşma bizim çox lazım olan bir məsələmizdir. Bəy, Qadir bəy, o çox çətin məsələ deyir. Heç çətin məsələ deyir. Necə ki, adama deyirsən ki, filancəs, bir 53 cübə salda, bəlkə bir 5-10 qəpik tapıla. Deyirsən, heç olmasa bizə özünə qayıt. Özündən başla. Özündən başla, deyilən ki, yaxsı, mən özümdən bunu, yoxsa gələcək bir dənə hansı, zavallı. Ha, bu demək ki, istiqlalçıların da demək, savadı yox, deyilsin, sən nə deyilsin, özünü de görüm, nə deyirsən sən. Ağa, Türklük də ifratıçılıq deyil, ondan Türkiyə Cumhuriyyəti, sənin haqqıma izin verirsən, gəlir Türkiyə Cumhuriyyəti dövlətinə, mənim əsas dayağım 100 il, 150 ildir. Ona izin verirsən, durur demək ki, millətini təhqir edə, Türkiyə Cumhuriyyətinə, Azərbaycan Cumhuriyyəti dövlətinə ağzına gələn kimdir yox? Və başlayan Farsi oxşaya, Kürdü oxşaya. Aman ya, bu Kürdə bir söz deyil mi? Ruhu sınav. Ha, elə deyirik, Urmiyə bax. 12 nəfər sən seçmişdin, sən deyən, dedi, getməyin ora. O yalan seçkidir. 12 nəfər seçdin, 2 nəfər Kürdü gətirdi, geydirdi ora. Çox bağışlı onu ifadə edəmək ora. Bəzi loqatlardan üzr istəyəm, istifadə edəm. Onu öncədən seyircilərdən də üzr istəyirəm, sizdən də. Gətirdi 12 nəfər sənidir, seçilib səndə məsələ. Kimlər deyirlər? Onun içinə kisini götürdü, elədi Kürd. İndi sən 10 nəfər orada çoxunluq və demokrasi demirdin. Və demirdin bu kürdlər çox demokrat olublar. Elə deyil. Gətirdi 10 nəfərin içində bir nəfər kürdü, ziddi türk. Ziddi Azərbaycan, ziddi türk. Gətirdi kürdü İsrailin qoydu orada şorayı şəhərin başına. Yəni onun arxasında, o erməninin arxasında, o kürdün arxasında o fars dövləti, dövlətçiliyi, hakimiyyət dayanıb. Biri qaydar deyir, əşi yox, bunlar 30 il bundan qabaq, 40 il bundan qabaq bu kürdü qırdılar. Elə deyir, siyasətdə mənfəətlər saatla dəyişilir. Biz də o da milli mənafə açımızdan, milli mənafə mənfəətimiz prizmasından baxırıq bu məsələlərə. Bəli, buyuruz. Doğrudur, çox sağ olun, təşəkkür edirəm. Proqramımızın vaxtı bitdi. Çox sağ olun ki, dəyərli fikirlərinizlə bizi faydalandırdınız. Dəyərli izleyicilər, bugünkü proqramımız bu saatda bitir və Sayın Əcdər bəy Təqrizadə ilə çox, daha doğrusu özümüz aramızda bir proqram yapdıq. Keçmişdən Sayın Əcdər bəy Təqrizadənin siyasi həyatını, keçmişini bir incələyə bildik. Bu şansımız oldu. Eləyə bildik bu məsələləri örgəşək. Və gündəm məsələlərimizə, İranın durumuna bir göz ata bildik. Azərbaycanın durumuna bir göz ata bildik və gəncliyimizə çox yaxşı Sayın Əcdər bəyin yaxşı mesajları oldu. Mən buna inanıram ki, Əcdər bəy Təqrizadə kimin adımların ki, bizim həqiqətən milli məsələmizin haqqında ömür yorublar, həqiqətən çox zəhmətlər çəkiblər, bəlkə ömrlərinin hamısını bu məsələsini ayırıblar. Bizim için yaxşı bir fikir sahibləri olacaqlar, yaxşı bir daha doğrusu ideyaları ortaya qoyacaqlar və
Aman Sahin Ejderbel de demiş olduğu kimin bu gün değerli gençler. Bu mesele bizden ve bizlerden asılıdır. Yani bizler eləyə bilirik özümüzü eğitim edilmə anı, bizler eləyə bilirik özümüzü inanma anı, ölkəmizi, vətənimizi, Azərbaycanımızı kurtaran, bizler eləyə bilirik Urmu Gölünü kurtaran biz olacağız. Biz gərək özümüzü gərək eləyə bilirik Azərbaycanın yer altı və yer üstü mənbələrin, mənabələrin, qızılının, bakırının, nə bilim, çoxlu mənabələr vardı ki, eləyə bildik bu talan olmanın qabağını alaq. Fərq eləməz. Hangi dövlət olursunuz? İstər Rus talanı eləsin, istər Fas talanı eləsin, istər İngiltərə talanı eləsin. Heç fərq eləməz. Ta zamanı ki Azərbaycanın, ta zamanı ki Türk xalqımızın cibinə getməyibdir. Biz oturmayacağıq və bu mübarizəni davam edəcəyik. Və əgər gərəkirsə bu yolda şəhid də olacağıq, canımızı da fəda eləyəcəyik. Nə mutlu bizə ki eləyə bilək, vətənimizin yolunda canımızı da fəda edək. Çox sağ olun, mən təşəkkürlü deyirəm sənin dəyərli Əjdər bəy Təqizadədən ki, bugün qonağımız oldu. Ümidim var ki, eləyə bilək həftədə bir proqram bu məsələ haqqında aparaq və millətimizi oyandırmağa doğru yavaş yavaş gedək ta eləyə bilək ki, nəhayətdə öz məsələmizi özümüz əlimizə alaq və eləyə bilək gələcəyimizi təyin edək. Çox sağ olun ki, bugün bizimlə. Qadir Bey, minnətdaram, Gəl, təşəkkür sağ olun. edirəm. Və təşəkkür Qadir Bey, mən söyləyirəm ki, indi bəylərimiz, xanımlarımız, mən də onların içində bir birey kimi, bir şəxs, bir Türk kimi, yəni biz öz milli mənafeyimiz prizmasından, özəlliklə ben parçalamıram, bizim ideamız, yolumuz belli, bütün Azərbaycandır, Türklüyümüz filan, ama bugün əsarətli olan Azərbaycanın cüneyindən necə baxırıq? Mənim cumhuriyetime, Türkiye Cumhuriyeti devletine, bizim bakışımız milli mövqeyden, Azerbaycan Cumhuriyeti devletine, Türk dünyasına birer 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 buna bakmak ve demek ki hərəkatımızdan, milli hərəkatımızdan ve kimselere de ben birisi, ben de ne kadar yaşım da çok olsa, ben izin vermem ki kimse gelir ki ansın bir dana demek ki hele de o kalıntıların fikrindedir, oturduğu yerde milletini təhqir edə. Türk'ü təhqir edə, dövlətlərimə qarşı ağzına gələn biri də oturalar, ağızlarına su alıb oturalar. Demokrasi da, qoy desin də qardaş nədir? Nə deyirsən sən? Bunun bir dövləti də var arxasında, nədir? Mənim millətimi təhqir etməyə kimsə izin verməz. Elə biz Doğrudur. belə məsələ hardan çıxdı ki, Türk milləti demokrasiyaya qarşıdır? Bir sözlər özlərindən çıxır. Var olasınız, təşəkkür edirəm. Hər vaxtınız xeyirə qalsın. Millətimizi də yorduqsa üzr istəyirəm. Xahiş edirəm. Mən sizə təşəkkür edirəm ki, dəvətimizi qəbul edəndiniz. Bu gün bizim qonağımız Teşekkür. oldunuz və bu şərəf bizə nail oldu ki, eləyə bilək bu gün sizin nəsibiniz. Kardeşim Çox omuz sağ omuza olun. geçsin. Kardeşim biz. Xahiş edirəm. Sağ Dəyərli olun. izleyicilər, çox sağ olun ki, bugün bizimlə bərabər idiniz. Ümidim var ki, dünyanın hər yerindəsiniz. Şad ləhzələr sizin için arzulayıram və ümidim budur ki, gələnki dönemlerde öz devletçiliğimizi ve öz milliyetçiliğimizi yaşayaq ve milletimizin daha doğrusu şahlanması için milli mübarizəmizi devam etdirək. Çok sağ olun, şad yaşayın.